Allahümme salli ala Muhammed ve al Muhammed. Eûzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İslam peygamberi Hanım Fatıma Zehra sallallahu aleyha'nın hakkında birçok hadisler deyip ve onun meqamını insanlar arasında bir növdeyə bəyan edib. Bu hadislerin bir hissəsi var ki, çox məşhurdur. Hətta deyək, məsələn, bir hissəsi Əhl-i Sünnənin ən mötəbər kitablarında belə nəql olunur. Nəcür Fatıməti, bəd'atü minni. Fatımə mənim bir parçamdır. Hər kim ona əziyyət versə, mənə əziyyət verib həmin bu məşhur hədis. Və həmçinin, məsələn, digər məşhur hədislərdən biri Xanım Fatıməyi Zəhra sallallahu aleyha haqqında Peyğəmbərdən nəql olunan budur ki, bir günləri Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm Xanım Fatıməyi Zəhra sallallahu aleyha dedi ki, Ya Fatıma, innallah yəqzab li qazabik və yarda li rızak. Ki, ey Fatıma, həqiqətən Allah sənin qəzəbindən qəzəblənir və sənin razılığınla da razı olur. Düzdür, bəzi yerlərdə, məsələn, bəzi kitablarda əvvəlcə deyir, Allah sənin razılığınla razı olur və sənin qəzəbindən qəzəblənir. Hər bir halda məna eynidir. Hətta bu hədis nəcür Peyğəmbərdən nəql olunur. Görsənən budur ki, Əimmətül Ətharın dövründə, imamlarımızın dövründə də həmin bu hədis məşhur olmuşdu və bir çox insanlar həmin bu hədisi, məsələn, eşidirdilər, bəzilərində şübhə yaranırdı, gəlirdilər, imamı təqdim edirdilər və deyirdilər ki, belə bir söz demirsən, belə bir söz nəql eləmirsən babam Peyğəmbərdən ki, Allah Teala buyurur ki, Peyğəmbər buyurur ki, həqiqətən Allah, Ya Fatıma, sənin razılığınla razı olur və sənin qəzəbindən qəzəblənir. Məsələn, İmam Sadiq əleyhissalam müraciət eləsəz Əl-Ehticaz kitabına görəcəksiniz ki, Şeyx Təbəssür rəhmətullah əleyh nəql edir ki, İmam Sadiq əleyhissalamın yanına bir nəfər gəldi və həmin bu hədisi soruşdu. Məlum olan budur ki, bu hədis o qədər bir növdəyə mənası ilə bəzilərinin yanında bir növdəyə şübhəli qalmışdı. Çünki başa düşürdülər ki, nə deyib burada Peyğəmbər buyurur ki, həqiqətən Allah sənin razılığınla razı olur. Və Allah sənin qəzəbinlə qəzəblənir. Bir var ki, əksini desəydi, ya Fatıma, sən elə bir məqamdansan ki, Allahın qəzəbləndiyi hər bir şey qəzəblənirsən, Allahın razı olduğu hər bir şey razı olursan, bu məlum idi. Ki, yenə də böyük bir məqamdır ki, insan bütünlüklə qəzəbini və bütünlüklə razılığını təslim eləsin Allaha. Və özü böyük bir məqamdır. Allah Taala, məsələn, hamımızdan da onu istəyir ki, hər bir anda qəzəbləndiyimiz yeri də gərək, məsələn, deyək ki, Allah hara ki qəzəblənməsən, həmin ora yerdə məsələn istifadə eləyə qəzəbimizi və həmçinin razı olduğumuz şeylər də o cür nə, həmçinin məhəbbətimiz, nifrətimiz, nəzür ki, çoxlu hədislər və hətta Qurani Kərimin ayələri var ki, həmin bu məzmundadır ki, Allahın sevdiyini gərək sevəsən, yəni Allaha xatir gərək sevəsən və düşmənçilik eləyəndə kimi nəsə Allaha xatir düşmənçilik eləyəsən. Ki bu özü böyük bir məqamda, əgər bu cür nə bəyan edəsəydi, məsələ məlum idi. Lakin burada Peyğəmbərin buyurduğu budur ki, Allah sənin razılığına razı olur. Yəni, sən bir şey razı olursan, Allah razı olur ona. Əgər sən bir şey qəzəblənirsən, Allah qəzəblənir. Buna eşidir və bəzilərində hətta şübhə vardır. Biz İmam Sadiq əleyhissalama deyirlər, İmam Sadiq əleyhissalam da burada bir nəqzi cavab verir. Nəqzi cavab budur ki, yəni həmin o şəxsin özünün qəbul elədiyi bir əqidə ilə ona cavab verir ki, məgər siz hədis nəql eləmirsiniz ki, Allah Teala mömin bəndəsinin razılığı ilə razı olur. Yəni mömin bəndəsinin qəzəbi ilə qəzəblənir. Bu da deyir, bəli, bu cür nədir, nə qələyir, dedi, Peyğəmbərin qızı da ən azından bir möminə idi və ona görə də onsun niyə belə təəccüblənirsiniz bu hədisə. Bu təbii ki, məlum olan budur hədisə müraciət eləyəndə, məlum olan budur ki, bu şəxsin ki şübhəsi vardı, ona görə İmam Sadiq əleyhissalam bu cür nə bir cavab verir ona. Yəni ancaq onun özünün qəbul elədi. Lakin bu hədisin mənası haqqında biz müraciət eləsək, görəcək ki, yaxşı bu hədisdə görəsən Peyğəmbər sallallahu aleyhi ve sellem nə mənadır? Düzdür, təbii ki, Peyğəmbərin sözü bir çox mənaları özündə əhatə eləyir və bir dənə bu sözün üzərində nə qədər alimlərimiz müxtəlif də şərhləri mövcuddur və bir çoxu da məlum olan budur ki, elə Peyğəmbər hamısını da nəzərə ala bilərdi. Çünki Peyğəmbərin sözünün üslubunda bəzən bir neçə dənə bir şeyi, yəni hikmətli şəxsin ümumiyyətlə söz deyərkən, bəzən elə bir söz deyir ki, bir neçə dənə şeyi eyni anda nəzərə alsın. Amma hər bir halda ki, bu günləri həmin bu məşhur eşitdiyimiz hədisdən elə məlum olan mənalarının birini inşallah biri haqqında biraz danışaraq. O da budur ki, hədis baxanda görür ki, Allahın qəzəb və razılığı haqqında danışır. Allahın qəzəbi və Allahın razılığı.
Yaxşı, Allahın qəzəbi və Allahın razılığı görsən nə olan şeydir? Çünki Allahın sifətləri bəhsi, Allahı tanımaqlıqda mühüm bir bəhsdir və ümumiyyətlə, üsul-i dinimizdə məsələlər ki, nələr ki, biz məsələn, deyək ki, öyrənirik üsul-i dinimiz haqqında, əqidəmiz haqqında, məsələləri iki qismə bölmək olar. Bir qism məsələlər var ki, üsul-i dində bunları bir növ deyək ki, bilməlisən. Yəni, zəruridir ki, həmin bu məsələləri biləsən. Üzrün də yoxdur. Ki, mən xəbərim yox idi və s. Yox idi, öyrənirdim. Bir qrup məsələ var, üsul-i dində bu cür nədir? Hamı bilməlidir, mükəlləfdir hamı. Hamı bilməklə mükəlləfdir o məsələni. Yəni, çünki əqidə, özü məsələsi nədir? Əqidə qəlbdə nə isə qəbul eləməkdir. Yəni, qəlbün nəyəsə bağlanmağıdır. Lakin bu bağlanmaq, çünki əvvəlcədən gərək sənin xəbərin olsun ki, əqidə bağlayasan, ürəyvi həmin o məsələyə bağlayasan, xəbərin olmasa, sən nə cür ürəyvi getirib həmin o məsələyə bağlaya bilərsən. Ona görə bir qrup məsələsi var üsul-i dində. Onlar, bəzən üsul-i dininin zəruriyyatı da deyirlər həmin o məsələlərə. Onlara sənin elmin olmağı vacibdir. Vacibdir ki, elmin olsun və onlara əqidə bağlayasan. Yəni, qiyamət günü olsun, o ki, bir dənə hədisdə də var, deyir ki, qiyamət günü soruşulacaq və deyəcək, ey, Allah da soruşulacaq, bəndəsinə, ey, bəndə filan şeyi bilirdin ya bilmirdin cəza vermək üçün əməl eləməyibsə, bu deyəcək, əgər bilirdim, onda deyəcək, niyə əməl eləmədim? Deyir, əgər birdən bəndə desə ki, yox, bilmirdim, Allah da deyəcək, niyə öyrənməmişdim? Yəni, məsələ bu cür nə deyil ki, deyəsən, hə, bilmirəm, canım rahatdır. Yox, müəyyən məsələlər var ki, canımız rahat deyil. Gərək bilək, gərək öyrənək. Amma müəyyən bir məsələlər də var ki, üsul edində ən əsaslı cüz'i məsələlərdir. Onları bilmək əvvəlcədən zəruri deyil. Bildin, ya əgər bilməmişsənsə, o barədə sakit dayanacaqsan, ehtiyat eləyəcəksən. Tavaqquf eləyəcəksən, dayanacaqsan, heç nə deməyəcəksən. Filan şeyə əqidəmiz nə cürdür və s. sakit dayanırsan. Sən ki, mən xəbərim yoxdur. Bilmirəm. Sakit dayanırsan. Amma müəyyən bir məsələlər də var ki, yox, sən onları neynəməlisən, sən onları istər-istəməz bilməliydin. Müəyyən bir məsələlər. İndi hər bir halda, yəni həmin bu məsələni, yəni ikinci qism qeyri-zəruri məsələləri, əgər bildinsə, əqidə bəsləməyin vacib olacaq. Əgər bilməmisənsə, heç nə, sakit deyən, çünki inkar da eləyə bilməlisən. Bir şey inkar eləmək üçün nə cür qəbul eləmək dəlilin olmalıdır. Dəlilsiz heç nəyi qəbul eləyə bilmərik. Ümumən bizim dinimizin və xüsusən Əhl-Beyt əleyhissalamın bizə öyrətdiyi ən mühüm məsələ budur. Həyatımızda daim bu olmalıdır. Hər nəyi qəbul eləyiriksə, dəlillə qəbul eləməliyik. Dəlilsiz heç nə qəbul eləyə bilmərik. Əhl-Beyt əleyhissalam bizə öyrətdiyi bir yol budur. Və ona görə də bizim həmin Əhl-Beyt əleyhissalamın məzhəbi neçə illər hər nə qədər hücumlar olmağına baxmayaraq ayaq üstündə dayana bilib. Niyə? Çünki hər nəyi varsa dəlil əsasında idi. Dəlildən kənar bir şey yox idi. Həmin bu məzhəbdə. İndi dəlilin oldu, yallah qəbul elə. İnkar da eləmək istəyirsən, gərək dəlilin olsun, inkar eləyəsən. Yox, əgər nə qəbula, nə inkara dəlilin yoxdur, sakit dayanacaqsan. Bu qeyri-zəruri məsələdir. Hər bir halda üsul-i dinin cüz'i məsələləri bu cür nədir? Lakin müəyyən məsələlər dedim ki, var ki, onlar haqqında sənin bilməyin də zəruridir. Gərək elmin olsun, üsul-i dinin zəruri məsələləridir. Məsələn, deyə Allahın varlığı haqqında. Allahın varlığı haqqında əqidə bəsləməlisən. Kimsə deyə bilməz ki, yox, mənim xəbərim yox, qiyamət günü məsələ əqidə bəsləməsin və s. eləməsin. Laf sakit dayansın həmin məsələdə. Desin, bilmirəm, Allah var yoxsa yoxdur. Nəzər ki, bəzilərini, məsələn, hindi də məşhur, məsələn, agnostik və s. ki, fikirdədirlər və deyir ki, mənim ümumiyyətlə maraqlı deyil. Ki, var və yaxud da yoxdur, din düzdür ya düzdür, heç mənim maraqlı deyil. Həmin bu şəxs üzürlü sayılmayacaq. Deyiləcə, bilmirdin, gərək öyrənirdin. Gərək öyrənirdin. Düzüm, onun da özünün dəlilləri var ki, niyə bunu bilmək və s. sadəcə uzun bəhs edir, ora daxil olmaq istəmirəm. Hər bir halda Allahın varlığı və həmçinin tovhid barəsində Allahın sifətləri, sifətləri barəsində və xüsusən həmin o Allahın cəlali sifətlər və cəmali sifətləri ki, deyirlər, həmin o sifətləri barəsində əqidə bəsləməyir. Bunlar haqqında sən bilməlisən və əqidə bəsləməlisən. Yəni, yox, bilmirəm və sən xəbərim yoxdur, yox, gərək öyrənirsən. Məsələn, Peyğəmbər haqqında, hətta bəzi də Peyğəmbərin ismətinin məsum olmasını da ora daxil edirlər. Bir nəfər cəhaləti üzündən Peyğəmbərin məsumluğuna deyirsən ki, məsələn, mən qəbul eləmirəm və yaxud da ümumiyyət sakit dayanıram, yox, üzrü yoxdur. Gərək dəlilləri öyrənirdi, Peyğəmbərin məsumluğunu da öyrənirdi. İmamət də həmçinin bu cür nədir və həmçinin qiyamət də bu cür nədir? Əsas məsələlərə cüz'iyyatı yox. Bəzi cüz'iyyat, məsələn, deyirəm, imamın elmi nə qədərdir? Görəsən, imam məsələn deyir ki, göydə olan hər bir zərrəni bilir, filan şeyi bilir və s. bu cür nə? Hədislərimiz var. Bəli, o hədisləri bilsin,
oxusun, artıq sənə bu barədə dəlil sabit olsa, gərək qəbul edəsən. İnkar etməyə üzrün yoxdur. Amma bir nəfər heç xəbəri yoxdur həmin o hədislərdən. Heç öyrənməyibsə. O barədə sakit deyəndə, imamın elminin hüdudlarını mən bilmirəm. Ha, bu adam nə edə bilər? Düzdür, inkar edə bilməz ha, yenə də. Deyə bilməz ki, yox, bilmir, xəbəri yoxdur. Yox, bu sözləri də deyə bilməz. Desə, çünki yamaq ki, onlar deyəcəklər, hansı əsasına sən inkar edirdin bu məsələni. İnkar da edə bilməz, amma təvaqquf da edə bilər. Deyəcək ki, imamın elminin hüdudlarını bilmirəm. Görürsən, hüdudları nə qədərdir və s. xəbərim yoxdur, sakit deyəndəsək. Lakin imamın özü haqqında hətta bəziləri imamın məsumluğunu da oraya aid edirlər ki, həmin özü və məsum olması haqqında gərək elmin yoxdursa belə, gərək elmin olaydı və öyrənirdi. Hər bir halda indi bəhsim sadəcə buna işarə idi. Bəhsimiz Allahın qəzəb və razılığı haqqında danışırıqsa, Allahın sifətlərindən qayıdır. Allahın sifətləri haqqında qısa məlumat ki, sadəcə xatırlamaq üçün bir növ deyək ki, bir çoxumuza eşitmiş şey bilirik. Allahın sifətləri ki, özü bir neçə hissə, birinci bölge cəmali və cəlali sifətlərdir. Ki, cəmal sifətləri, yəni bir növ deyək, kəmal sifətləri də deyirlər ona, kamillik sifətləridir ki, yəni bu sifətlər Allahda mövcuddur. Cəlal sifətləri isə Allahı uca bilmək, yəni Allahı uca bilən sifətlər ki, bu sifətlər buna səlbi sifətlər də deyirlər. Bu bursuna subuti deyirlər, həmin o cəmal sifətlərini bu bursuna səlbi, səlbi, yəni inkar edirsən Allahda. Məsələn, tovhid özü hansı sifətlərdəndir? Allahın cəlal sifətlərindəndir, səlbi sifətlərindəndir. Niyə tovhidin mənası nədir? Allahın şəriki yoxdur. İnkar edirsən şərikin olmasını. İnkar ki edirsən, deyirsən Allah münəzzəhdir ki, onun bir dənə şəriki olsun. Ona görə bu sifətləri cəlali sifətlər deyirlər və yaxud da başqa bir adı səlbi. Ki səlbi bəlkə də daha yadda qalandır bizim dilimizdə, yəni səlb edirsən Allahdan həmin bu sifətləri. Və yaxud da Allah mürəkkəb deyil, tərkib tapmayıb hər hansısa bir şeydən. Bunlar səlbi sifətlər. Həmin nəcür ki, Əhl-i Beyt əleyhissalam bizə bəyan eləyir, Tovhid kitabında Şeyx Səduq rəhmətullahi əleyh də nəql eləyir, deyir ki, Allah bilirdi ki, axirət zamanında mütəəmmiqlər olacaq, Allah barəsində dərinə gedənlər olacaq. Bəziləri bunu bir növ deyək, tərif kimi qəbul edib, istəyirlər tərif kimi qəbul edəsinlər və müəyyən cərəyanlar ki, Allah haqqında, tovhid haqqında və s. biraz danışıblar, onun üçün getirirlər ki, filan kəsləri nəzərdə tutub. Məsələn, ürəfanı nəzərdə tutub həmin burada və imam tərif edir. Amma bir çox alimlərimiz deyir, hədisin bir axırını əvvəlini oxuy, görəcəksən ki, bu hədis məzəmmət edir. Lap onlara da aid olsa məzəmmət eləmiş olacaq. Təbii ki, ürəfa həqiqi mənasında demirəm, həqiqi mənasında Allahı tanımaqdır, təbii ki, böyük bir şəxsdir, sadəcə istilahi, indiki termin mənasında deyir. Deyir ki, Allah bilirdi ki, axirət zamanda Allah barəsində dərinə gedənlər olacaq. Ona görə də Tovhid surəsinin və Həşr surəsinin son ayələrini nazil elədi. Ta həmin bu Tovhid surəsini götürsünlər, bilsinlər ki, bu, Quranda nə qədər bəyan olunub, o qədərini götürəcəm, ondan o tərəfə getməsinlər. Həşr surəsinin son ayələrini götürsünlər, ondan o tərəfə getməsinlər. Çünki getməyə ixtiyarı yoxdur. Ümumiyyətlə, Allahın sifətləri barəsində də əqidəmiz budur. Nəzər Əhl-i Beyt əleyhissalam da bizə bəyan edib ki, Allahın sifətləri barəsində yalnız və yalnız Allahın bizə bəyan elədiyi, Allah özünü hansı sifətlərlə vəsf edibsə, onu ilə vəsf edirik. Ondan başqa bir sifətlərlə biz Allahı vəsf eləyə bilmərik. Lap bizim üçün nə qədər, məsələn, deyək ki, bir növ deyək ki, kamal sifəti də sayırsaq. Kamillik sifəti sayırıq. Bir-birimizin arasında filan keçə kamillikdir. Deyirik ki, bu əslində kamillik sifətidir. Lakin Allah özünü o sifətlə vəsf eləmirsə, sənin ixtiyarın yoxdur Allah o sifətlə vəsf eləyəsən. Deyə bilməzsən, yox, bu kamillik sifətdir, Allah Allah da kamildir deyə, bu sifət onda olsun. Yox, sən bunun kəmal tərəfini görürsən, sən bunun nöqsan tərəfini görmürsən. Nəzər İmam Baqir əleyhissalamın nəql olunan hədis budur ki, əgər Allah haqqında qarışqa belə öz düşüncəsi ilə məsələn hökm eləyəsə olsaydı, o zaman fikirləşərdi ki, Allahın da iki dənə buynuzu var. O nəzər ki, qarışqada məsələn var, o ilə hiss eləyir və s. eləyir. Deyir ki, elə bilərdi, Allah haqqında da bu var. Ona görə bəşər tarixinə baxın, görün Allah barəsində nəsə təsəvvür eləyənlər daim nə edirlər? Bütün əcür düzəldirlər. Daim elə gördükləri insana və s. bənzədirlər. Niyə? Çünki bunun nəzərində gördüyü budur ki, ən kamil bir növ deyək, məxluq, hələ insandır, deyir, hələ bu kamillikdir. Göz olmağı kamillikdir, əl olmağı kamillikdir, hətta Əhl-i Beytdən uzaq düşənlər belə Allah haqqında danışanda, hədis bir növ deyək, nəql eləyəndə nə deyirlər? Deyirlər ki, Allahı Peyğəmbər yuxuda görmüşdüm. Şab, vəhu, şab, bun, əmrəd. O da üzündə tük olmayan bir dənə cavan oğlan idi. O deyildi. Niyə? Çünki bu fikirləşir ki, bu kamillikdir də, gözəllikdir də. Gözəllik vaxtıdır, insanın ən belə kamil və gözəl bir vaxtıdır. Hələ Allah da bu cür nə olar? Çünki öz təfəkkürü ilə fikirləşir, ona görə qadağandır bu şey. Allah haqqında demək bir cəmal bir də dediyimiz kimi cəlal sifətləri var və həmin məsələn Tovhid surəsindəki Allah Taala
bizə həmin tovhidi bəyan edir. Orada da neçə dənə Allah Taala cəlal sifətindən, yəni səlbi sifətlərini istifadə edir. Ləm yəlid və ləm yulad. Və yaxud da Allahu Samadın özünə, Samadın özü də çünki səlbi sifətlərdən. Yəni Allah ehtiyaclı deyil. Ehtiyacı ondan səlb edirsən. Doğmayıb, doğulmayıb. Və ləm yəkun ləhu kufuvən əhəd və onun heç bir bənzəri yoxdur. Bunlar səlbi sifətlərdir. Cəlali sifətlərdir. Amma bir qrup sifətlərdə bölgə var ki, dedim kimi cəmalı. Təbii ki, bu bölgə adı hədislərdə, yəni sadəcə sifətlərin o qruplara bir növ deyək ki, bölünməsi şəklindədir. Hər bir halda, bu bir növ deyək ki, bir növ bölgə idi. Lakin bunun müqabilində bir dənə də, başqa bir dənə bir növ deyək ki, bölgə var. O da nədir? Ən əsas o da o barədə gələcəm. Qəzəb və razılıq haqqında Peyğəmbərin o həmin hədisini bir növ deyək ki, şərh eləmək üçün bu mövzuya daxil olan müqəddimədir bunlar hamısı. Ki Allahın sifətləri bir də bölünür, bir qism sifəti var, zatı sifətlərdir. Həmin o sifətlər ki, zatı sifətlər niyə adlanıb, zat nədir? Yəni Allahın özü. Sifətlər barəsində əqidəmiz budur ki, həmin bu müəyyən bir sifətlər var ki, Allahın zatı sifətləridir, yəni bunlar Allahın özüdür, Allahdan ayrı bir şey deyil. Dedim ki, bunlar çox zəruri məsələdir və bilməyimiz də zəruridir. Və bu barədə və etiqad bəsləməyimiz də zəruridir bu məsələlər haqqında. Zatı sifətlər məsələn deyə Allahın elm sifəti. Allahın qüdrət sifəti indi neçədən olması haqqında ixtilaf var ki, bəziləri 8-ə qədər qaldı, bəziləri deyir ki, o ən əsas 3 dənə sifətdir. Elmdir, qüdrətdir və həyatdır. Və digərləri də deyirlər bura qayıdır. Hər bir halda indi o bəhslər cüziyyətdir, ora daxil olmur. Mən ən zəruri olanlarını qeyd edirəm. Allahın alim olmağı. Allahın qadir olmağı, qüdrətli olmağı. Allahın həy, diri olmağı. Bunlar Allahın zatı sifətləridir. Və demək olar, digər sifətləri də həmin bu sifətlərə qayıdacaq. Zat nə mənadır? Zatı niyə adlandırır? Zatı ona görə deyirik ki, yəni bu Allahın özüdür. Yəni nə cür özüdür? Biz öz sifətlərimizlə Allahın sifətlərini müqayisə eləyə bilmərik. Bizim özümüzdə, bizim sifətlərimiz bizim özümüzdən ayrı bir şeydir. Məsələn, filankəs alimdir. Filankəs alimdir nədir? Filankəsin bir özü var, öz zatı var, bir də elmi var. Elm onun zatından ayrı bir şeydir. Əgər elm onun zatından ayrı bir şey olmasaydı, gəri o harda, haçan olursa olsun alim olaydı. Amma görürük yox, insan bir dövr olur, cahil olur, sonra nəsə öyrənir olur, məsələn, alim. Həmin bu alimlikdən sonra da bəzən olur ki, müəyyən hallar olur, cahil olur. Demək, elm bunun zatı deyildi, bunun özü deyildi, bundan ayrı bir şeydi. Və ona görə də bizim neysə bilməyimiz haqqında elmə ehtiyacımız var. Zatımız möhtacdır. Zatən möhtacıq, biz özümüz möhtacıq. Əntumul fuqara ilallah. Allah Taala Qur'an-ı Kerimdə buyurur ki, siz Allaha möhtacsınız. Yəni bizim zatımız, bizim varlığımız elə ehtiyac üzərindədir. Nəyəsə qüdrətimizin olması üçün, məsələn, hər hansısa bir şey mən qaldırmaq istəyirəmsə, həmin o qaldırmaq ki var, bu qaldırmaq üçün mənim qüdrətə ehtiyacım var. Qüdrət mənim özümdən ayrıdır. Bir də görürsən ki, balaca bir şeyi heç qaldırmağa mənim qüdrətim olmur. Bir də görürsən qüdrətim olur. Demək, mənim qüdrət mənim özümdən ayrı bir şeydir. Amma Allah Taala da bu mənada deyil. Ona görə əhədi Allah qul huvallahu əhəd ki deyilir, Allah təkdir. Həmin o təkdin bir mənası budur. Zat baxımından təkdir, bir mənası da budur. Məna baxımından təkdir. Əhl-i Beyt bunun üzərində dayanır. Ki məna baxımından təkdir. Nə cür məna baxımından təkdir? Yəni Allahın elmi deyəndə elə onun zatı nəzərdə tutulur. Allahın qüdrəti deyəndə onun zatı. Əgər qüdrəti və yaxud da elmi Allahın zatı sifətlərini Allahın zatından ayrı bilsən, o zaman Allahı möhtac bilmiş olacaqsan. Niyə? Çünki Allah mövcud olmuş olacaq, bir də Allahın elmi olacaq. Allahın hər hansısa bir şeyi bilməsi üçün elminə ehtiyac olmuş olacaq. Yəni özündən başqasına ehtiyac olmuş olacaq. Amma Allah Taala həmin o ayə kədirə entumul fuqara ilallah. Siz Allaha möhtacsınız. Arxası ilə buyurur ki, vallahu ganiyyun hamid. Allah da isə ehtiyacsız deyil. Həmd sahibidir, tərif sahibidir. Allaha ehtiyacla sən vəsf eləyə bilməzsən. Hər bir halda bunlar nədir? Bunlar zatı sifətlərdir. Amma bir də sifətlər var. Bölünür feili sifətlər. Feili sifətlər niyə feili adlanır? Yəni bu Allahın özü deyil, Allahın gördüyü işdir. Feilidir Allahın. Allahın gördüyü iş olduğuna görə də həmin bunlar nə sayılacaq? Allahın feili sifətləri olacaq. Yəni bu sifətləri bir-birindən bölməlisən. Məsələn, deyim, Rəzzaq, Allah ruzu verəndir. Ruzu verəndir sifətini hansı sifətlərdən sayılmalıyam? Zatı sifətidir, xeyir, zatı sifəti deyil.
Feili de Allah'ın feilidir. Niye? Çünkü ruzu vermesi için gerek kimse olsun ki ona da ruzu versin. Zat-ı sifətlər nədir ki Allah özü, əzəli, əbədi, qədimdir? Zat-ı sifətlər də o cür nədir? Sonradan meydana gəlməyib. Lakin feili sifətlər hadisdir, sonradan meydana gələndir. Niyə? Çünki Allahın feilidir. Allahın feilidirsə, o nəsə iş olmalıdır ki, onsun baş versin. Allah Taala elə bir o işi görür. Məsələn, Xaliq. Düzdür Allah qədim olaraq, əzəli olaraq xilqətə yaratmağa qüdrəti vardı. Bu onun qüdrət sifətidir. Xaliqiyyət sifəti deyil ki, qüdrəti vardı xaliqiyyətə. Lakin xaliqiyyətin özü, yaratmağın özü Allahın feilidir. Sonradan meydana gəlib. Niyə? Çünki bir zaman vardı, heç nə yox idi, bir dənə Allah var idi. Demək, Allah heç nə yaratmamışdı. Sonradan feili ilə nəsə yaratdı. Bu oldu Allahın feili sifəti. Yəni, sifətləri gərək bu cür nə də ayət eləyə bilər, ona görə adlarını bu cür nə də izah edirəm. Və bir çox sifətlər ki, həmin o var Allah rəhm eləyəndir. Hansı sifətdir? Feili sifətidir. Və zatı sifətlə feili sifətə ayırd eləməyin, məsələn, Şeyh Kuleyni Rəhmətullahi Aleyh Əl-Kafidə asan bir dənə yolunu izah edir. Asan bir yol nədə ibarətdir? Deyir, asan yolu bundan ibarətdir ki, zatı sifətlər heç nəyə nisbətən değişmir, hər bir şeyə nisbətən bərabərdir. Məsələn, Allahın qüdrəti. Allahın qüdrəti hər hansısa bir şeyə nisbətən değişmir. Bərabərdir, eynidir. Hər bir şey qüdrəti var. Allah Taala acizliklə vəsf oluna bilməz. Hətta Allahın qüdrətindən bizim başa düşdüyümüz budur ki, Allah qadirdir, yəni bizim qüdrətimiz kimi deyil. Bir nə başa düşdüyümüz budur. Allah acizliyi ilə vəsf oluna bilməz. Elmi nə cürdür, necədir, keyfiyyətini bilə bilmərəm. Nə cür zatıdır yaxı onun? Allahın nə cür zatının keyfiyyətini bilə bilmərəm, elminin də həmsinin keyfiyyətini bilə bilmərəm. Allahın elmi nə cürdür, mənim elmim kimidir və s. bəziləri ki, buna doğru gediblər, istəyirlər, keyfiyyət versinlər, halbuki əhl-i beytlər qadağan edib bunu. Çünki mümkün deyil ki, insan dərk etsin. Bizim dərk elədiyimiz ancaq nədir? Allahın elminə Allah alimdir, yəni Allah cahil deyil. Biz bunu ancaq dərk edə bilirik. Amma feili sifətlər nəcürdür? Feili sifətlər isə kimlərəsə nisbətən dəyişə bilir. Məsələn, Allah filan şey yaradı, filan şey yaratmayıb. Gördünüz, belə bir Allahın elmi haqqında deyə bilmərəm, filan şey bilir, filan şey bilmir. Belə bir bölgə apara bilmərəm, çünki zatıdır, zatı bərabərdir hər bir şeyin nisbətən. Yəni, fərq olmayacaq. Lakin feili bəli. Allah Taala filan kəsə ruzu verdi, filan kəsə ruzu vermədi. Allah Taala filan kəsə rəhm elədi, filan kəsə rəhm eləmədi. Huzuruna bölgə apara bilirəm. Bunlar oldu feili sifətlər. Hər bir halda bunlar bir müqəddimədir. Gəlin, əsas bəhsə Allahın qəzəbi və razılığı. Müəyyən sifətlər var ki, Allah Taala haqqında işlənəndə onlardan nəsə başa düşə bilirik və başa düşürük və bilirik ki, Allahı həmin o başa düşdüyümüz məna ilə də vəsf eləyir. Məsələn, elm haqqında düzdür necəliyini də bilməsə bilirik ki, ən azından elmlə Allahı vəsf eləyə bilirik. Yaratmaq, düzdür keyfiyyətini bilmirik, nə cür yaradıb, hansı keyfiyyətlə yaradıb. Lakin yaratmağın nə olduğunu ən azından başa düşür və bilirik ki, bunu da Allaha nisbət vermək olar həmin bu yaratmaq bir növ deyil, ismini olduğu mənaya. Amma müəyyən sifətlər var ki, Allah Taala onun ilə də vəsf olunsa, vəsf olunmağına baxmayaraq biz bilirik ki, bu sifətlərin başa düşdüyümüz mənada Allah Taala üçün istifadə edə bilmərik. Allah Taala sadəcə orada bir dənə məcazdan istifadə edir. Məsələn deyirəm, adi Allahın, məsələn, Quran-ı Kərimdə neçədən yerdə ki, yədullah və s. bu kimi istifadələr edir, Allahın əli, Allahın gözü, Quran-ı Kərimin ayəsidir. Allah üçün istifadə olunur. Amma biz bilirik ki, Allah Taala cisim olmadığına görə, maddədən tərkib tapmadığına görə, hər hansı bir alətə ehtiyacı olmadığına görə, mümkün deyil ki, elə başa düşdüyümüz göz, əl və s. bu elə Allah üçün istifadə olunsun. Yəni, göz, əl, məsələn, digər üzvlər ki, Allah Taala üçün məsələn, istifadə olunubsa, ya Quran-ı Kərimdə, ya Əhl-i Beytin hədislərində, başa düşürük ki, bu bizim bu sözlərdən başa düşdüyümüz həqiqi mənasında deyil, məcazi mənası. Məsələn, əldən məqsəd məcazi mənası, yəni qüdrət. Gözdən məqsəd ki, Allah Taala buyurur ki, bizim gözümüzün önündə, məsələn, həmin bu gəmini düzəlt, Həzrəti Nuha deyir. Mənası, yəni başa düşdüyümüz o göz Allah Taala üçün istifadə edə bilmərik. Bilirik ki, hə, burada bunu məcazi mənada istifadə edir. Məcazi mənada, yəni nəzarətimiz altında bu işi yerinə yetirir. Həmin bu isimlər ki, müəyyən isimlər var ki, Allah üçün olduğu mənada deyə bilmərik. Onlardan da biri Allahın qəzəbidir və Allahın razı olmağıdır. Razı olmaq və qəzəb bizim başa düşdüyümüz mənada Allah Taala üçün istifadə edilə bilməz. Heç vaxt istifadə edə bilməz. Niyə? Çünki razı olmaq nədənsə razı qalmaq və nəyəsə qəzəblənmək nəfsani keyfiyyətdir. Müxtəlif hallardır ki, bizə daxil olur. Məsələn, nədənsə həyəcanlanır, nəsə olur. Hə, ya ondan razı olur, ya da ondan qəzəblənirik. Məsələn, mən hal-hazırda indi bir haldayam.
Biraz da nəsə məni qəzəbləndirən bir şey olanda artıq halım değişir. Bir haldan başqa bir hala daxil oluram. Artıq qəzəblənmiş oluram. Sonradan məni razı salacaq hər hansı da bir şey olur. Həmin o razı salacaq bir iş mənim halımı değişir. Məni razı eləyir. Razı halda oluram. Demək ki, razılıq və qəzəb bir haldan başqa bir hala düşməkdir. Və bu da ancaq məxluqatın xüsusiyyətidir. Allah heç vaxt bir haldan başqa bir hala düşə bilməz. Çünki bir haldan başqa bir hala düşmək üçün gərək həmin o şey dəyişkən olsun. Dəyişkən hər bir şey də sonradan meydana gəlib, Allah da sonradan meydana gəlmədiyi üçün qədim və əzəli olduğuna görə Allah bu vəsflərlə başa düşdüyümüz mənada vəsf oluna bilməz. Yaxşı, Qurani Kərimə baxıram, görürəm Qurani Kərimdə axı Allah da özü üçün istifadə edir. Nə cür ki, deyir ki, kimə mənim əgər əzabım şamil olsa, fəqət hava artıq bədbəxt oldu. Quran-ı Kerimin ayəsidir. Kimə əgər mənim qəzəbim şamil olsa, o adam bədbəxt oldu. Bu kimi nə qədər ayələr var Allahın qəzəbindən nasıl. Və ya Peyğəmbərin və Əhl-i Beytin hədisləri, nə cür ki, həmin bu hədislə, İnnallaha yağzabili qəzəbik, Allah sənin qəzəbindən qəzəblənir. Allah sənin razılığından razı olur. Axı, burada da Allah üçün qəzəb və razılıq sifətləri istifadə olunub. Hansı mənada başa düşür? Əhl-i Beyt əleyhim salam bunu da biz öyrədir. Nə cür ki, bunu əlin, ayağın və s. digər o həmin o sifətlər olduğu mənada Allah üçün istifadə edə bilməzdik? Məcazi mənanı istəsində istifadə üçün həqiqi mənası Allah üçün qeyri-mümkündür. Qəzəb və razılıq da Allah Taala üçün həqiqi mənada istifadə edə bilməriz. Əhli, yəni həm əqli dəlildir və bu əqli dəlildə də bizi yönəldən Əhl-i Beyt əleyhissalam özü də inşallah bir hədisində oxuyacaq. Yaxşı, hansı bir mənanı getirir? Hə, burada artıq məcazi mənanın özü haqqında Əhl-i Beytə müraciət edəndə görür iki dənə məna deyirlər. Məsələn, onlardan birini deyəcəm, sonra o digərini deyəcəm. Bunlardan biri budur ki, həmin bu feillər ki, nəyə nəticə, yəni bu feillər səbəbindən nəticə nə meydana çıxır ki, məsələn, qəzəbdən çıxan nəticə nə olur? Əzab vermək. Razılıqdan çıxan nəticə nə olur? Nəsə nemət vermək, nəsə təşəkkür eləmək. Allah Taala üçün də həmin bu sözləri istifadə ediləndə həmin o nəticə nəzərdə tutulur. Allahın qəzəbi, yəni Allahın əzabı, verdiyi əzab. Allahın razılığı, yəni Allahın verdiyi mükafat, həmin o hədiyyə, bu nəzərdə tutulub. Nə cür Əhl-i Beyt əleyhissalam, məsələn, bir hədisini oxuyacam ki, nə cür Hişam ibn Həkəm deyir ki, bir nəfər daxil olmuşdu İmam Sadiqin yanına, həm Kafir Şərifdə, həmin bu hədis və Əl-Kafidə, Şeyx Küleyn Rəhmətullah Aleyhin üsul hissəsində ki, Tohid kitabında və həmcinin Şeyx Sədiqun Tohidində nəql eləyir. Şeyx Sədiqun Tohidində deyir, bir nəfər soruşdu, lakin Kafidə qeyd olunan budur ki, bu bir nəfər dinsiz biri idi. İmamın yanına daxil olmuşdu və neçə dənə sual vermişdi, həmin o suallardan da biri bu idi ki, dedi ki, mənə Allah haqqında xəbər ver. Ləhu rida və səxət. Allahın razılığı və qəzəbi var, ya yox. Çünki həmin o şəxs bilinir ki, dinsiz olmağı, yəni təfəkkür üzərindən idi, düşünmüşdü, dedi ki, Allahın razılığı və s. nəcə ola bilər? Bu sualı verir imama. İmam buyurur ki, bəli, Allahın razılığı da var və Allahın qəzəbi də var. Və leysə dəlikə alə ma yücəd minəl məxluqin. Lakin bu məxluqlarda olduğu şəkildə deyil. İnsanlarda olduğu şəkildə deyil. Yəni, ümumən yaradılışda olduğu şəkildə deyil. Çünki razılıq və qəzəb təkcə insana aid olan bir şeydir. Digər məxluqlarda da bəzən bu olur. Niyə o cür nə deyil? Deyir, zəlikə ənnər rıza vəl qəzəb dəxalun yədxulə aləy. Deyir, çünki razılıq və qəzəb əlavə bir şeydir ki, insan, yəni həmin o məxluqa daxil olur. Yəni insan o halda olmur, bir dənə adi halda olur. Ya ona qəzəblənəcək hər hansı bir şey olanda həmin o qəzəb halı daxil olur. Ya da ki, razı olacağı bir şey olanda o razılıq ona daxil olur. Fəyənquluhu min halin ilə hal və onu bir haldan başqa bir hala çevirir. İnsanı bir haldan başqa bir hala salır. Mu'təməlun mürəkkəbun. Niyyət deyilsin ki, o insan özü tərkib tapıb. Yəni, həmin o məxluqlar tərkib tapdığına görə. Və mu'təməlun, həm mu'təməlun oxunub, həm mu'təməlun. Mu'təməlun oxunsa, yəni həmin o varlıq müəyyən alətlərdən istifadə edir. Mu'təməlun budur ki, o yaradılıb məxluqdır. Məxluq olduğuna görə ona bu hallar daxil ola bilər. Lili əşya fihi mədxəl və mürəkkəb o tərkib tapdığına görə başqa bir şeylər də ona daxil ola bilər. Niyə onsa tərkib tapıb da? Müxtəlif hallardan tərkib tapıb, həmin o hallardan biri də qəzəb halıdır, biri razılıq halı və digər hallardır ki, bunlardan bunlar buna da daxil ola bilər. Lakin,
Ve xaliquna la mədxələ lil əşya. Lakin bizi yaradan hər hansı bir şeylər ona daxil ola bilməz. Müxtəlif hallar ona daxil ola bilməz. Onu bir haldan başqa bir hala çevirə bilməz. Niyə? Deyir ki, o hər hansı bir əşyaların deyir ki, mədxəli deyil. Vahidun təkdir. Əhədiyyü zat, zatı da təkdir. Yəni, heç bir şeydən tərkib tapmayıb Allah-u Teala. Zat baxımından da nədənsə tərkib tapmayıb ki, deyəsən ki, buna müxtəlif hallar daxil olsun. Və vahidun və əhədiyyül məna və məna baxımından da əhəddir. Məna baxımından da təkdir. Yəni, sifətləri və s. deyilirsə, sifətlər ayrı bir şey deyil Allah-u Teala üçün. Elə Allahın həmin o sifətlər ki, deyilib zatı sifətlər, elə onun özüdür. Feili sifətlər də onun feilinin özüdür. Əlavə bir şey deyil. Fəridahu səvabu, Allahın razılığı onun səvabıdır. Və səxətuhu əqabuh. Və Allahın qəzəbi isə onun verdiyi cəzadır. Min qeyri şeyin tudaxiluhu. Fəyuhicuhu. Daha ayrı bir şeylər deyil ki, Allaha girsin və onu bir növdəyə hərəkətə getirsin. Və yənquluhu min halin ilə hal və onu bir haldan başqa bir hala çevirsin. Fə innəhu sifətul məxluqin ələ acizin əl muhtacın. Çünki bu sifətlər ki, hər hansı bir şey daxil olsun, onu bir haldan başqa bir hala çevirsin. Bu, yaranmış, aciz və muhtac olan bəndələrin xüsusiyyətidir. Allaha aid olan bir xüsusiyyət deyil. Burada Əhl-i Beyt əleyhissalam həmin bu mənanı, yəni Allahın razılığını və Allahın qəzəbini bizə üçün məna elədi. Məna deyəndə gətirdi bir mənası nə oldu? Həmin onun bir növdəyə ki, Allahın verəcəyi cəza və verdiyi mükafat cəza adlanır onun əqabı, mükafat isə adlanır onun bir növdəyə ki, razılığı. Lakin, təkcə bu mənadadır Allahın razılığı və qəzəbi. Müraciət eləndə görür ki, bəli bu mənasıdır, amma bu məna nə bildi? Bu məna sadəcə həmin bu razılığı və qəzəbin bir növdəyə gətirdiyi nəticədir. Yaxşı, o nəticə nədən doğmuşdur? Haradan doğru həmin o nəticə? Çünki əgər bir razılıq, yəni hər hansı bir dənə mükafat varsa, gəlir razılıq olsun ki, mükafat olsun. Hər hansı bir dənə qəzəb varsa, gərək o qəzəb üçün də, yəni hər hansı bir əzab varsa, əzab üçün də gərək qəzəb olsun ki, olsun. Bu hədis ancaq burasını bəyan elədi bizə. Ki, bunun nəticəsi nə olacaq? Razılıq və bir növ deyək ki, Allahın qəzəbi. Yəni müəyyən yerlərdə Allahın qəzəbi və razılığı bəli bu mənadır, nəticə mənasındadır. Lakin bu nəticəyi gətirən səbəb nədir? Bu səbəbi də Əhl-i Beyt əleyhissalam bizə öyrədir. Və buyurur ki, Allahın qəzəbi və Allahın razılığı deyiləndə həmin bu razılıq və qəzəbin özü düzdə Allah üçün istifadə edilə bilməz. Lakin Allah Taala müəyyən şeylər var ki, həmin o şeylərə nisbətdə Allah, yəni həmin o şeylər Allaha yaxın olduğuna görə Nəcə inşallah hədisini də oxuyacağım, hədisindən də daha çox məlum olacaq. Müəyyən şeylər var ki, Allaha yaxın olduğuna görə o qədər yaxındır ki, Allah Taala onun feilini özünə nisbət verir. Və yaxud da həmin o şeyi özünə nisbət verir. Məsələn, adı bir-iki dənə misal deyəcəm və hədisdə də bir-iki dənə ayrı bir misalını deyəcəm. Bu dünya və dünyada olan hər bir şey, həqiqi maliki bunların Allah Taala'dır. Yəni, dünya və dünyada olan hər bir şey Allahındır. Bizim yaşadığımız evlər olsun, hər hansı bir məskunlaşdığımız binalar olsun, nə olursa olsun, bu evlər də kimə məxsusdur? Allaha məxsusdur. Həqiqi maliki Allahdır. Bizim mülkiyyətimiz etibari mülkiyyətdir. Yəni, bir növ deyək ki, bizim öz aramızda neysə ayırt eləmək üçün olan bir dənə mülkiyyətdir ki, yalancı mülkiyyət, həqiqiyyəti yoxdur. Məsələn, deyək, iki dənə ev varsa, biri Zeydindir, biri isə məsələn deyək ki, Bəkirindirsə, bu iki dənə həqiqi malik deyirlər ki, ona. Həqiqi malik Allahdır. Sadəcə bu evi, Zeydin evini Bəkirin evindən ayırt eləmək üçün deyiblər, bəli, bu Zeydin mülkiyyətidir. Bu, burası da Bəkir mülkiyyətidir. Yoxsa mülkiyyətinə həqiqi bir şey yoxdur. Evdir, bu da onun bir nəfər də gəldi. Məsələn, tutam ki, biri-birinə hər hansı bir dənə evi satır. Bu satanda hər hansı bir evi, hə, pulu verdi, ev, sənin evin oldu mənim evim. Ha, oldu mənim evim, yəni əlavə bir şey oldu nəsə evə bir şey artdı, heç bir şey artmadı ki, həmin evdir, həmin o şəxsləri, heç bir şey də değişmir. Sadəcə sən pulu verdin, etibarı bir şey, yəni öz aramızda olan bir razılaşma başqa bir şey həqiqəti yoxdur. Həqiqəti, yəni həqiqi bir vücudu yoxdur başqa bir dənə bu mülkiyyətin, bizim aramızda olan mülkiyyət. Hər hansı bir şeyə aid olsun, məsələn, hər hansı bir kitab mənimdir. Həmin o kitabı getirirəm, məsələn, 5 manatı kiməsə satıramsa, o 5 manatı verir mənim, 5 manat olur mənim, bu kitab olur onun. Hə, nə dəyişdi ki ortada?
Heç nə dəyişmədi. Sadəcə dünənə qədər məsələn həmin bu kitab dedilər ki, bu fəqanın kitabıdır. İndi bu gündən deyirlər kimə satmışamsa həmin o şəxsin kitabıdır. Bu mülkiyyət izafi mülkiyyətdir. Yəni birimizin digərimizə olan nisbətdə mülkiyyətdir. Həqiqi mülkiyyət yoxdur bu dünyada. Bizim heç bir həqiqi mülkiyyətimiz yoxdur. Ona görə də biz bütünlüyünə Allahın möhtacı, əgər dəqiqliklə düşünsək. Hər nə varsa həqiqi malik nədir? Həqiqi malik bir şey istəyir, yox edir bir şey istəyir, var eləyir. Həqiqi malikdir o. İstədiyi kimi təsərrüf eləyir, istədiyi kimi istifadə eləyir həmin o şeylərdən. Dünya və dünyada olanların hamısının maliki Allahdır. Bütün evlər ki var bu dünyada, hamısının kimin evləridir? Allahın evidir. Amma görür ki, Allah da Allah bu evlərin içində bir dənə ev seçir, bir dənə yer seçir, bir dənə bina seçir. Deyir ki, bu mənim evimdir, beyti, Kəbə evi üçün. Quran-ı Kerimdə, deyir İbrahim və İsmail, mənim evimi onu təvaf eləyənlər üçün, orada ruku səcdə eləyənlər üçün təmizlə, pakla. Yaxşı, bu Bursa evi də olsa Allahın idi. Həmin o bütün binalar bu dünyada hamısı Allahındır. Niyə məxsus həmin o yeri dedi mənim evimdir? Və yaxud da Allahın evi deyəndə, yəni Allah orada nəuzubillah yaşayır, təbii ki, elə deyil. Bəs niyə onu özünə nisbət edir? Yəni, niyə dedi mənim evim başqalarına demədi? Hə, nə cür Əhl-i Beyt Əleyhissalam da bunu biz öyrədik. Deyir ki, çünki bu ev digər evlərə nisbətən Allahın seçdiyi bir yer olduğuna görə, Allahın xüsusi rəhmətini nazil elədiyi yer olduğuna görə deyir, bu mənim evimdir. Və yaxud da məscidlər də o cür nədir ya? Məscidlər. Hər hansı bir dənə bina tik, məscid formasında. Vəqf eləmə, şəriət hökmündədir. Vəqf eləməsin, bir dənə məscid formasında yer tutsun. Və yaxud da ehtiyac yoxdur ki, məscid formasında olsun. Məsələn, hər hansı bir dənə evdir, bir dənə bina şəklində tikmisən, bu hələ ki evdir. Heçnə. Amma sabah ala birdən desən, mən bunu vəqf elədim, oldu məscid bura. Həmin ki, bu vəqf elədim, oldu məscid, bura artıq məscid hökmündədir. Və məscid də, deyir kimin də Allahın evləridir. Və məscidlər Allahın evidir. Allahın evidir, yəni nə oldu ki? Onsa mülkiyyət yəni dünən də Allahın idi, bu günlərdə Allahın həqiqi mülkiyyətidir. Sadəcə yəni məxsusi bir binanı, Allahın bura rəhməti daha çoxdur deyə buranı məxsuslaşdırır. Digər olan bu dünyada olan binaların içində ona görə buranı özünə nisbət verir. Deyir ki, bu mənim evimdir. Və ya digər bir ayə, nə cür ki, bəzilər bu məsələdə çox səhvi yola doğru gedirlər. Və nəfəxtu fihi min ruhi. Allah təala buyurur ki, elə ki, Adəmi yaratdım və Adəmə öz ruhumdan üfürdüm. Bəzilə ilə bunu belə başa düşür ki, Allah öz ruhundan, yəni Allahın bir ruhu var, o ruhundan üfürür və bu insanda da Allahın ruhu var. Nəuzubillah, Allah Teala hər hansı bir şeydən tərkib tapın ki, ruh və cəsəddən bizim kimi olsun, nədənsə tərkib tapmış olsun. Allah Teala ruhu yoxdur, nədir ruh? Ruh nədirsə? Allah üçün istifadə edə bilməri bu sözü. Allahın öz ruhu yoxdur ki. Və yaxud da həmin o mənanı lap götürmüş olsaydın, nəuzubillah, onda mənası nə olacaqdı? Və nəfəxtu fihi min ruhi, yəni Allahın ruhundan ayrılan bir ruhdur insanların, nəcə bəziləri, bir növ deyir, dillər əzbərinə çevirib həmin bu sözü. Yaxşı, ləm yəlid və ləm yulət deyən Allah taladır bu. Ki, nə doğub, nə də doğulub. Nə doğub, nə də doğulub, yəni doğma mənasına deyir ki, nədənsə ayrılmayıb və nəsə ondan ayrılmayıb. İndi bu da əgər Allahın öz ruhu olsaydı və öz ruhundan üfürmüş olsaydı, o zaman Allahdan ayrılmış oldu həmin bu insan. Nə cür ki, bəziləri həmin o din olaraq, məsələn, İsa ibn-i Məsih, İsa ibn-i Məryəm haqqında, hələ nəbiyyənə və alü və aleyhissalam haqqında bəziləri ki, gəliblər, məsələn, Allahın oğlu və s. edib, həmin bu mənə üçündürlər. Çünki Allahın öz ruhundan və s. huzuruna üfürür. Halbuki burada bu mənə Allah üçün qəbul oluna bilməz. Yaxşı, burada onda niyə dedir ruhumdan? Bütün ruhlar, əgər mülkiyyət mənə, bütün ruhlar Allaha məxsusdur. Bizim də ruhumuz elə Allaha məxsusdur, Allahın mülkiyyətindədir bizim ruhumuzda. Sadəcə bu ruhların içində Allah da bir dənə əzəmətli ruhu yaradır. Həmin ruha Allahın, bir növ deyək ki, rəhməti, Allahın inayəti daha çox olduğuna görə Allah da o ruhu özünə nisbət verir və deyir, ruhi mənim ruhum. Və yaxud da nuri, deyir Allah Teala, mənim nurum. Allahın nuru səmavat və ard. Allah göylərin və yerin nurudur. Allah göylərin və yerin nurudur. Yəni Allah Teala zat baxımından əmin göylərin və yerin nurudur. Nəuzubillah. Allah Teala məkanla vəsb oluna bilməz. Göylərin və yerin nuru olsa, düşün ki, hər bir yanda bu ələ əhatə elədi və s. Yəni, bir növ deyək, öz zatı ilə əhatə elədi bu zürünü. O zaman məkan verdin yerdə. Yerlər və göyləri Allahın məkanı qərar verir. Bu bir. İkinci nəzur ki, Şeyx Sədov rəhmətullahi aleyh də həmin bunu deyir və hədislərə isnad edir və deyir ki, nəzur ola bilər ki, Allah üçün bu sözü deyəsən. Bir anda ki, biz bilirik ki, göylərdə məsələn elə yerlər var ki, zülmətdir. Və yaxud da yerin nurudur, yerin elə yerləri var, zülmətdir. Onda nədir mənadadır? Allah, əgər Allah özü nur olsaydı yerlərin və göyün, yeri oralarda heç bir yanda zülmət olmayıydı. Nəzur ola bilər Allah üçün bu sözü deyəsən. Ya Allahın nuru, Əhl-i Beyt əleyhissalam bizə izah edir.
Allahın nuru, yəni Allahın hidayəti. Allahın nuru səmavatı vəl ərd, göylərin və yerin nurudur. Yəni göyləri və yeri hidayət edir Allah Teala. Həmin bu adlan, buna görə nur adlanır. Həmin o nuru da özünə nisbət vermək, çünki digər nurlara nisbətdə həmin bu nur məxsusi nur olduğuna görə deyir, nurullah, Allahın nurudur bu, nuru. Nəcür ki, yadullah və s. bu cür sözlər olaraq istifadə olunur. Bu da o mənada qəbul olmalıdır. İndi həmin bu cür müqəddimələrinə getirəm. Digər bir işlər də nəcür Əhl-i Beyt Əleyhissalam özü də bizə bəyan eləyəcək həmin hədisin içində. Daha ona görə bir iki misalını saxlayıram hədisə. Allahın qəzəbi və Allahın razılığı deyiləndə Allah Taala bəndələri içində müəyyən şəxsləri seçib. Onlar Allahın məxsusu bəndələridir. Allaha çox yaxın bəndələrdir. Ona görə onların razılığını öz razılığı bildirir, bilir. Və öz razılığı olduğunu da bildirir bizlərə. Və onların qəzəbini də öz qəzəbi olaraq Allah Taala bizə bildirir. Məsələn deyək ki, Allah Taala müəyyən peyğəmbərləri var, deyir ki, biz əgər qəzəbləndik filan şeyə, məsələn, qəzəbləndikdə nə mənada? Yəni o göndərdiyimiz yer üzərindəki höccət ki var, Allahın nümayəndəsidir. Həmin o Allahın nümayəndəsi əgər bir şey qəzəblənirsə, Allah Taala onun qəzəbini özünə nisbət verdi. Bu bəli mənim qəzəbimdir. Allah özü bir Allah, başqa bir Allah üçün, amma həmin o yaratdığı məxluqlardır, həmin o höccətlərdir. Ona görə onlar bir haldan bir başqa bir hala düşə bilər, qəzəblənə bilər, razı ola bilər, bir problemi yoxdur. Onların qəzəbini və razılığını Allah Taala özünə nisbət verir. Onların qəzəbini öz qəzəbi adlandırır. Onların da razılığını öz razılığı adlandırır Allah Taala. Niyə? Çünki bunlar Allahın yer üzərindəki höcəti və Allahın yer üzərindəki səfirləridir. Nəcür həmin bu səfir sözü də gəlib bir çox yerlərdə. Ya səfir nə mənadır? Yəni, Quranla izah eləyəcək və hədislə də izah eləyəcək bir iki də misal. Sadəcə ola bilər ki, kimlərəsə, məsələn, bu belə qəribə gəlsin. Gəlir müəyyən şeyləri Əhl-i Beyt Əleyhissalam bizə öyrədən də, həmçinin əqli dəlillərindən də həmin o şeyləri Əhl-i Beyt Əleyhissalam bizə öyrədib. Gəlir onlardan da istifadə eləyir. Digər insanlara həmin Əhl-i Beytin o maarifi ki, doğrudan da insanların ağlına nur saçır və ağlarına doğru yolu göstərir. Həmin bu yollardan istifadə edib onları da həqiqəti çatdırmalıq və göstərməliyik. Allahın səfiri deyiləndə həmin o səfiri götürün, elə bizim bildiyimiz mənada hal-hazırda olan dünyanı götürün. Və ta qədim zamanda. Məsələn, deyək, hər hansısa bir dənə yerin, hər hansı bir dənə ölkənin ki, əhalisi tutaram ki, laf 100 milyondur ya ondan artıqdır, filan ölkədə bir dənə səfiri olur. Həmin o səfir şəxs olaraq götürsün, deyə bilərsən ki, buranın, bu ölkənin 100 milyon da əhalisi vardır. Bu da həmin o 100 milyondan bir nəfərdir. Lakin, həmin o şəxs artıq səfir ünvanı ilə ünvanlanandan sonra, səfir sayılandan sonra həmin bu ölkənin səfiridir deyə, artıq kimsə ona hörmətsizlik eləsə, dünyada nə cür qəbul olunur? Deyirlər, həmin filan ölkəyə hörmətsizlik elədi. Niyə üçün? Bu onun səfiridir. Və yaxud da həmin o şəxs dönənə qədər söz danışsaydı, adı sözləri sayılacaqdı. Lakin səfir olduğuna görə, hal-hazırda səfirdir deyə, gəlib hər hansısa bir dənə söz deyəndə artıq bunun dediyi söz həmin o dövlətin, həmin o ölkənin rəsmi sözü sayılacaq. Niyə üçün bu səfirdir? Baxın, bu günləri dünyada, dünyada qəbul olunan sözdür. Bu səfir olduğuna görə artıq onun sözü həmin o ölkənin rəsmi sözü sayılacaq. Deyə bilərsən ki, o ölkənin 100 milyon da əhalisi vardı, bu da onlardan biridir. Niyə o 100 milyon bundan başqaları söz danışanda heç də deyilən, bu onun şəxsi fikridir. Amma bu şəxs söz danışanda deyilən, yox, bu ölkənin fikri sayılır. Çünki bu artıq ünvanı var üzərində, səfirdir bu. İndi Allahın höccətləri yer üzərində Allahın səfirləridir. Ona görə onlar hər hansı bir şeyə qəzəblənəndə, elə bu Allahın qəzəbidir. Ona görə onlar hər hansı bir şeydən razı olduqda, və Allahın razı olsaydı. Ona görə onlara qarşı hər hansı bir hörmətsizlik ediləndə Allaha qarşı hörmətsizlik sayılır. Hər hansı bir hörmətsizlik edilsin, hər hansı bir Allahın övliyasına belə Allaha hörmətsizlik. Allah Taala məsəl Qurani Kərimdə və neçə dənə yerdə bu həmin bu məzmunda var ki, Allahla müharibə edənlər və s. kim durub indi ən qədər Allahla qılınc çəkib Allahla döyüşür? Harda döyüşürlər? Amma deyir ki, yox, bu mənim övliyalarım var, mənim höccətlərim var yer üzərində, nümayəndələrim var. Onlarla döyüşməyimiz elə mənimlə döyüşmək sayılacaq. Onlarla düşmənçiliyimiz mənimlə düşmənçilik sayılacaq. Həmin bu qəzəb və razılıq da bu mənadadır. Nə cür ki, İmam Sadiq əleyhissalamdan həmin bu barədə
Digər bir hədisdə deyir ki, İmam Sadiq əleyhissalamdan Taha surəsi 81-ci ayəni soruşdum ki, Fələmmə asəfuna intəqəmna minhum. Elə ki, onlar bizi qəzəbləndirdilər, biz də onlardan intiqam aldıq. Həmin bu ayəni soruşanda, qal, imam buyurdu ki, İnnəllaha təbarəkə və təalə la yəəsəf ki əsəfinə. Allah Teala bizim qəzəblənməyimiz kimi qəzəblənmir. Və lakinnəhu xələqə əvliya linəfsih. Lakin Allah Teala özü üçün müəyyən övliyalar yaradıb, müəyyən dostlar yaradıb. Yəəsəfun və yardun. Onlar qəzəblənirlər və razı olurlar. Və hum məxluqun müdəbbərun. Onlar Allahın yaratdığılarıdır, məxluqdurlar. Və müdəbbər də Allah onları idarə eləyir. Fəcəalə rıdahum li nəfsihi rıda. Və onların razılığını Allah Teala öz razılığı hesab edir. Və səxətəhum li nəfsihi səxətən. Və onların qəzəbini də özü üçün qəzəb hesab edir Allah Teala. Və zalikə. Ləənəhu cəaləhumu duat ilə. Bu da ona görədir ki, Allah Teala onları özünə çağıran şəxslər. Yəni Allahın səfirləri təyin edir. Və lədillə aleyh və Allaha doğru yol göstərən şəxslər qərar verib onları. Fəlizalikə saru kəzalik. Ona görə də bu cür nə olublar. Yəni onların razılığı Allahın razılığı sayılır. Onların qəzəbi Allahın qəzəbi sayılır. Və leysə ənnə zalikə yəsili iləllah kəma yəsili ilə xəlqi. Da bu cür nə deyil ki, məxluqatda razılıq və qəzəb nə cür ki, məxluqata gəlir, qıraqdan məsələn növ, halını dəyişdirir, Allah Teala da bu cür nə olsun. Bunları deyəndən sonra Allah İmam Sadiq əleyhissalam Qurani Kərimdən bir-iki dənə misal deyir. Deyir və qad qalə eydən və Allah Teala buyurub mən əhanəli vəliyyən fəqəd barəzənə bil müharibə və dəan eləyha. Ki, məşhur hədisdir. Hədisi qudsudur. Müxaliflər tərəfindən də nəql olunub ki, Allah Teala buyurur ki, düzə hədisin əvvəli bu cür nədir ki, əgər bir şəxs mənə bütünlüklə itaət eləsə, mən onu özümün eşidən qulağım qərar verərəm, görən gözüm qərar verərəm və ona istəsə onun üçün eləyəm və s. bu cür nə sözlərdir. Və sonradan buyurur ki, əgər kimsə ona qarşı müharibəyə çıxsa və mən əhanə deyir ki, və kim mən əhanəli vəliyyən, kim mənim həmin o dostuma, övliyama ihanət eləsə, hörmətsizlik eləsə, fəqət barəzəni bil müharibə, mənə qarşı müharibə eləyib və məni müharibəyə çağırıb. İmam buna bu hədisi getirir ki, bu hədisi Yesus hamı qəbul edir. Nə zor oldu Allah Teala həmin o övliyasına qarşı olan bir şəxs deyər bilər ki, mən Allaha hörmətsizlik eləmişəm. Bu bir nəfərdir. Allahın yaratdıqlarından biri ona hörmətsizlik eləmişəm. Deyir, yox, Allah Teala buyurur ki, bu mənim axı dostumdur. Bu mənim vəlimdir. Buna elədiyin hörmətsizlik həqiqətən mənə qarşı müharibədir. Və arxası ilə Qurandan da misal çəkir. Deyir ki, Qurani-Kərimdə Allah Teala buyurub ki, mən yutəər rəsul fəqət ətaəllah. Kim peyğəmbərə itaət eləsə Allaha itaət eləyib. Yaxşı ola bilər ki, bir nəfər desin ki, bax mən peyğəmbərə itaət edir, peyğəmbər də adi şəxsdir, nədir ki, hal-hazırda məsələn həmin o sələfi vahabilər də bu təvəssüldə getirdilər, sözlər budur da. Təvəssüldə getirdilər, söz budur. Ki, bir şəxsdir də və s. gəldi, öldü, çıxdı, getdi. Nəyə ona gedib onu məsələn, niyə ona ayrı məsələn qərar verəsiniz və yaxud da təvəssül eləyəsiniz, şəfaətçi olsun və s. bu cür nə iradla bildirilər. İmam Allahın bu sözünü getirir. Ki Allah Teala Qurani-Kərimdə buyurur ki, kim peyğəmbərə itaət eləsə mənə itaət eləyir. Yaxşı bir nəfər də məntiqlə çıxardı deyərdi ki, bu da yaradılmışdır, həmin bu şəxs digəri də. Allah Teala deyir, digərinə itaət eləsən, əslində nə eləmirsən? Tağuta itaət eləmiş sayılırsan. Tağuta itaət eləyirsən, deyir, Allahın qərar vermədiyini özbə getirəsən, onun itaət eləmirsən. Düz deyə, təbii ki, indi burada şeylər, Allahın icazə verdiyi yerlər, məsələn, valideynə itaət kimi yerlər var. Ki, sən valideynə itaəti Allah Teala vacib edib, ona görə itaət edirsən. Hər bir halda, yəni hər bir şeyin öz ünvanı var. Sadəcə, həmin bu şəxs deyir ki, Allah buyurur ki, mənim həmin bu övliyama itaət eləsəm, bu mənə itaət sayılacaq. Və sonra digər bir ayəni imam misal çəkir. Daha açıq-aşkar olan bir ayə. Nə cür ki, peyğəmbərə gəlirlər, beyət eləyirlər. Beyət eləyəndə Allah Teala ayə göndərir və buyurur ki: "İnnellezine yubayi'unaka innema yubayi'unallah." Sənə beyət eləyənlər həqiqətən Allah'a beyət eləyir. Beyət də düzdə hər hansı bir şeyə məsəl razı olmaqdır və isə beyət sözündən də, yəni alış-veriş sözündəndir. Sadəcə sən hələ bir müqavilə bağlısan, kimisə özbə başçı təyin edirsən. Ona beyət deyirlər. Sadəcə bunun bir rəmzi bir usulları vardır. Məsələn, kişilərdə bu cür nə idi? Gəldilər, əllə görüşürdülər. Həmin o əllə görüşdə artıq
beyət eləmisalidir. Qadınlarda da bu cür nə idi ki, Peyğəmbər də əmr eləmiş nə cür Allahın əmri ilə bir dənə tas qoymuşdu su içində. Qadınlar hər tərəfdən əllərini saldılar, Peyğəmbər də bir tərəfdən suya əlini salırdı. Bu da olurdu qadınların beyəti. Qadınların beyəti bu cür nə olurdu? Kişilərin beyəti gəlir Peyğəmbərlə əllərlə görüşmə olurdu. İndi Allah Taala buyurur ki, sənə beyət edən indi məyə bayan onlar yalnız Allahla beyət ediblər. Yaxşı Allahın əli yox və sarı bu gəlib bir nəfər Allahın yaratdığı bir şəxslə görüşüb. Amma Allah deyir ki, bu mənim övliyam olduğuna görə, bu mənim yer üzərindəki səfirim və nümayəm olduğuna görə, sənin ona olan beyətin mənə olan beyətindir. Ona olan beyəti öz beyətim sayılır. Sonradan nəzər ki, Allah Taala buyurur ki, yədullah fuqaydı, Allahın əli onların əllərinin üzərindədir. Təbii ki, o da əzazı mənadır. Bu imam buyurur ki, və bunun kimi olan yerlər ki, hamısını dedim, həmin hamısı bu baxımdandır. Yəni buna oxşar bu 2-3 dənə misal çəkir imam və deyir və buna oxşar yerlər hamısı bu qəbildəndir. Allah Taala müəyyən şəxsləri seçib, onları öz dostu bilir və onlara nisbətdə verilən müəyyən feilləri özünə aid edir. Qəzəb və razılıq da həmin Allahın qəzəb və razılıq sifəti də bu sifətlərdir. Ki Allah Taala bu ilə vəsf edilə bilməz, lakin Allah Taala müəyyən şəxslər ki yaradıb, həmin onlar Allahın övliyası olduğuna görə onların qəzəbi Allahın qəzəbi sayılacaq. Onların razılığı Allahın razılığı sayılacaq. Bu ki peyğəmbər buyurur ya Fatimə innallah yağzab li qəzəbik və yarda li rızak. Allah sənin qəzəbindən qəzəblənir və sənin razılığından razı olur. Amma bu həqiqət işarə edir. Nəcür ki hədislərə gəl axtarsa görəcəksiniz Əmir Əl-Möminin üçün də bu söz deyilir. Bu Allahı bilir Allahın aid olan bir şeydir. Allahın yer üzərindəki nümayəndələrinə aid olan bir həqiqətdir. Onların qəzəbi Allahın. Allah deyir ki o qəzəbləndi artıq o mənim qəzəbim sayılır. Və o bir şeyə razı oldusa, bu artıq mənim razılığımdır. Xanım Fatimə-i Zəhra salamullahi aleyhə ki, elə bir məqamda idi ki, nəcür höcciyyəti, höccət olmağa digər insanlara və s. ki, alimlərimiz bu arada geniş dəlillər təqdim ediblə Xanım Fatimə-i Zəhra salamullahi aleyhənin höccətliyi, həmin bu da onun höccətliyini və seçilmiş bir şəxs olduğunu və Allahın övliyası olduğunu bəyan edir Peyğəmbər. Bəyan edir ki, hər bir şəxs bilməlidir ki, bunun qəzəbi Allahın qəzəbi sayılacaq. Yəni, Allah bunun qəzəbini öz qəzəbi hesab edəcək. Bunun razılığını da öz razılığı. Peyğəmbər bu həqiqəti işarə edirdi, amma buna ilə yanaşır. Peyğəmbər bu kimi sözlər deməklə ümməti xəbərdar edirdi. Bilirdi ki, nələr baş verəcək. Nə cür ki, hədislərimiz var ki, Meyrazda Peyğəmbərə təqdim olunmuşdu. Peyğəmbərə deyilmişdi, Xanım Fatimə Zəhranın başına getiriləcək zülmlər və s. Bunları Peyğəmbər bilirdi. Ümmətə höcəti tamam eləyirdi. Və bildirdi ki, sabahları üzbəüz dayanacaq bu şəxslər ki var, bilərsiniz ki, kimin üzbəüz dayanırsınız. Adı adamların üzbəüz dayanmırsınız. Əgər Əmir Əl-Möminin üzbəüz dayanırsansa, bil ki, Əmir Əl-Möminin kimdir. O sənə qəzəblənsə, bil ki, Allahın həmin o qəzəbi ki, Allah da Allah buyurur, kimə mənim qəzəbim şamil olsa artıq bədbəxt oldu. Bilin ki, həmin o ayə Əmir Əl-Möminin qəzəbləndiyi hər bir şəxsə şamil olacaq. Əgər bilin ki, Əmir Əl-Möminlə qarşı döyüş söz nədir ki, Peyğəmbərə qarşı döyüşəndə Allah Taala buyurur ki, həqiqətən o şəxslər ki, Allahla müharibə ediblər, Allahla durub heç kim müharibə eləməmişdi. Amma həmin o Peyğəmbərlə müharibə eləyənə Allah Taala deyir ki, bu məni ilə müharibə eləyəndir, Allahla müharibə eləyəndir. Əmir Əl-Möminin də Peyğəmbərin xəlifəsidir, Allahın yer üzərindəki höccətidir. Ona görə onu ilə hər kim müharibə elədi. Nəzür ki, Cəməl müharibəsi, nəzür ki, Siffeyn müharibəsi, nəzür Nəhrivan müharibəsi, bütün bu müharibələrə hər kim qalxmışdırsa, həqiqətdə Allahla müharibə eləmiş sayılırdı. Allahla müharibə. Çoxlu da dəlillərimiz var, nəzür ki, Əmir Əl-Möminindən bir nəfər tovhid haqqında olan hədislərin birindədir. Şeyx Səduq rəhmətullahi aleyh də tovhiddə nəql edir ki, Cəməl döyüşünün ən qızğın yerində bir nəfər durur, Əmir Əl-Möminə Allah barəsində sual verir. Ən qızğın yerində döyüşün. Ki, deyir, nə qədər sahabələr bunlara etiraz elədi, dedi ki, axı görürsən, indi hansı vəziyyətdir, döyüşün ən qızğın yeridir. Ki, minlərlə insan iki tərəfdən və s. orada bir növ deyir ki, bir hissəsi şəhid olur, bir hissəsi, yəni obus tərəfdə olanlarsa cəhənnəmə vasil olurlar. Bunlara etiraz elində Əmir Əl-Möminin deyir ki, işimiz olmasın oyna. O şəxsin məndən soruşduğu məsələ var, həmin o məsələni biz bunlardan tələb edirik. Yəni, deyir, biz bu cihadı nəyə görə edirəm mən bu şəxslərlə? Həmin o tohidə görə. Və baxsın, qıraqdan bir nəfər baxanda deyəcək ki, burada axı tohid məsələsi yox, burada elə bir nəfər durmuş da sazım, onun hakimiyyətini qəbul eləmirdilər, ona görə durur, oyla döyüşürdülər. Xeyr, Əmir Əl-Möminin izah eləyir. İzah eləyir həmin o sahabələr ki, həmin burada olan
bir növ cihadımız vəsəri bu dünyada hər hansı bir mənsəbə görə deyil. Bunlar həqiqətdə mən ki Allahın yer üzərindəki höccətiyəm. Məni ilə əgər döyüşə qalxıblarsa, bunlar həqiqətdə Allahla müharibə edirlər. Və ona görə də deyir, biz, bu şəxsin soruşduğu bu tovhid məsələsi bizim elə bu müqabilimizdə olan cəməl müharibəsində. Bunun deyil, müqabilimizdəki şəxslərdən tələb elədiyimiz məsələdir. Yəni tovhidi tələb etmişəm, başqa bir şey istəməmişəm mən bunlardan. Çünki həqiqi tovhid Allahın həmin höccətlərini qəbul eləməklə idi. Xanım Fatimə Zəhranın razılığı və qəzəbinə Peyğəmbər bu qədər əhəmiyyət verməsi, baxırıq ki, sonradan Əhl-i Beyt Əleyhissalam bu məsələyə böyük bir əhəmiyyət veriblər. Və hətta xanım Fatimə Zəhranın o qədər fəziləti ki, Peyğəmbər bu, onların yox, məhz həmin bu əziyyət məsələsinin, xanım Fatimə Zəhranın Peyğəmbərin bir parçası olması məsələsinin gəlib bunların Qurandan sonra ən səhih kitabında qeyd olunması adi bir məsələ deyil, höccəti tamamlamaq üçündür. Nəcür ki, Allah Taala buyurur ki, yuridun liyutfi'u nur Allah bi afwahihim, bunlar istəyirlər ağızlarını üfürməsi ilə Allahın nurunu söndürsünlər. Vallahu mutimmu nuri. Allah öz nurunu tamamlayacaq. Və ləu kərihəl kafirun. Laf kafirlər istəməsələr belə. Həmin onun nişanələrindən biridir. Xanım Zəhraya zülm edilir və haqqı qəsb olunur və bunu ilə də istəyirlər. Sonradan da bu tarixdən bütün bunları hamısını silsinlər və müqabilində dayanan şəxsləri haqq olaraq göstərsinlər və desinlər ki, bunların arasında bir şey olmayıb. Ya olubsa da balaca bir şey olub və s. və ilə axır şişirtməyə ehtiyac yoxdur. Nəcür ki, bəziləri bu sözü deyir. Allah Taala bunların o istədiklərini müqamda gəlir bunların ən mötəbər kitablarına həmin o hədis eləyir ki, o kitabdan çıxarda bilmirlər. İndiyana qədər baxın Sahih Buxari, Sahih Müslim. Həmin bu hədis var. Niyə üçün xanım Fatimə Zəhranın razılığı və xanım Fatimə Zəhranın qəzəbi və həmçinin ona edilən əziyyət və s. haqqla batılı bir-birindən ayırmaq üçün bir nəfər gəldi İmam Rıza əleyhissalamın yanına sual verdi ona. İbn-i Taseyd, İbn-i Tavus, rəhmətullahi aleyh, əqidəni ispat eləmək üçün ki, kitab yazır, həmin orada bu hədisi getirir. Deyir ki, sənin o iki nəfər barısının fikrinin nədir? Hədisdə buzur nədir? Bir o iki nəfər barısının fikrinin nədir? İmam cavab verir. Bir kanət lənə un salihə. Bizim bir salih anamız var idi. Bir əməl salih anamız vardı. Bir xeyrxah anamız var idi. Matet və hiyə aleyhima saxitə. O, həmin o iki nəfərə qəzəbli halda bu dünyadan köçüb. Və ləm yətinə xəbərun ənnəhə radiyyətə anhuma. Və bizə hər hansı bir xəbər gəlib çatmayıb ki, o iki nəfərdən razı olub. Bunu ilə artıq bütün məsələni həmin o şəxsə izah edir imam. Yəni, özün bilərsən, haqqı sənə çatdırdın, bundan sonra qəbul eləyəcəksən, eləməyəcəksən. Bizim bir salih anamız vardı və salih anamız da deyəndə hamı bilirdi xanım Fatimə Zəhra nədir. Deyir, haqqı batıldan almaq üçün deyir, o iki nəfərə nisbətə bu qəzəbli halda bu dünyada idi. Qəzəbli halda idi. Haqqla batılı ayırmaq istəyirsən, o iki nəfərə münasibət bu bilmək istəyirsənsə nə zor nə olmalıdır İmam Rıza əleyhissalam bəyan edir. Ona görə xanım Fatimə Zəhranın məsələsi çox mühümdür. Ona edilən zülmlər və s. daim qalmalıdır məzhəbimizin. Haqq olmaz, hətta bəziləri ki, məsələn, istəyir bunun üzərindən keçsin və s. İndi hamısını demək, bəziləri məsələn, aldanar və s. eləyər. Amma bir, bəzi şəxslər də var ki, məqsədləri budur ki, bu məzhəbi sonradan yoxa çıxarsın və bilirlər ki, bu cür nə yoxa çıxara bilərlər. Xanım Fatimə Zəhranın məsələsi üstü örtülməsində. Üstü örtüləcək və s. eləyəcək, daha haqqla batıb bir-birindən arz eləyə bilməz. Ona görə də böyük alimlərimiz bunu dərk ediblər, biliblər və bizə bu qədər də tövsiyə edirlər ki, hər il daha da əzəmətli eləyin xanım Fatimə Zəhranın başına gələn müsibətləri. Çünki həmin bu müsibətlər biz hər nə qədər də deyiriksə deyək, ki, yəni həmin o müsibətin həqiqətini nə dərk eləyə bilərik, nə də ona əda eləyə bilərik. İmam Rıza əleyhissalamdan nə cür həmin bu hədisdə soruşulur. Lakin İmam Rıza əleyhissalam verdiyi cavabın əvvəlində dediyi həmin bu söz bunu göstərir ki, Əhl-i Beyt əleyhissalam nəzər ki, neçə dənə misal var ki, daha Əmi xanım Fatimə Zəhranın başına gələn müsibətləri yad eləyirdilər. Daim həmin onun ağrısı ilə, acısı ilə yaşayırlar imamlar. Həmin bu iki nəfəri soruşanda imamın verdiyi cavab budur, kanət lənə um salihə. Bizim xeyrxah bir anamız var idi. Həmin bu cümlə öz əslində imamın bir növ deyir, həmin o müsibətləri yad eləməsidir. Həmin o müsibətləri bəyan eləməsidir. Sadəcə sakit dayanmaqla. Kanətlənə umsa salih. Bizim bir salih anamız var idi.
Lakin o bu iki nəfərə nisbətən qəzəbli halda getdi. Amma qəzəbli olmağına səbəb nə idi? Başına nə müsibətlər getirmişlər ki, xanım Fatimətüz-Zəhra salamullahi aleyha həmin bu şəxslərə nisbətən bu cürünə qəzəbli olmalı idi. Nə müsibətlər olmalı idi? İmamlar bir dənə, iki dənə yer deyil ha, bu cürünə yad eləsinlər. Daim baxırsan ki, yad eləməkləri nə cür yad eləyirlər. Bir nəfər gəlir İmam Sadiq əleyhissalamın yanına. Deyir ki, mənim Səkuni, tiravinin adıdır. Deyir, mənim birinci danışır ki, halım keyfim o qədər yaxşıdır və s. Deyir, niyə? Deyir, çünki bir qızım dünyaya gəlib. İmam da birinci buna bəyan edir ki, yəni, qız dünyaya gəlib deyə, niyə pis olursan ki? Bəyan edir və deyir ki, o qızımın adını nə qoymuşsan? Bu şəxs deyir ki, qızımın adını Fatimə qoymuşam. Hədis budur ki, elə ki bu sözü dedi, imam 3 dəfə ah çəkdi. İmam Sadiq əleyhissalam 3 dəfə ah çəkir həmin bu sözə görə və əlini getirir alnına qoyur. Bir ad çəkilib, lakin gör imamın nə cür həmin bu müsibətləri yandırırdı ki, həmin bu adı çəkdiyi halda 3 dəfə ah, ah deyir, amma ondan sonra 1-2 dənə hökm bəyan eləyəndən sonra Əgər həmin o qız uşaqını Fatimə adlandırmışsansa, sələ təsubhə, onu təhqir eləmə, və la tələənhə, ona lənət demə, və la təvribhə, və onu vurma. O qızın adını sadəcə Fatimə qoyub, amma imamın həmin o adına nisbətən nə yadına düşürsə deyir ki, həmin o uşağı təhqir eləmə, bu adı qoymuşsan. Məsələ budur, imam demir ki, ümumən uşağı və s. İndi onun hökmü ayrıdır şəriətlə, onun işim yoxdur. Amma imam burada xüsusi qeyd edir, fə idə sənmək təhəbi Fatimə, əgər Fatimə adlandırmışsan, sən həmin onu, həmin xanımın hörmətinə, sən onu gəri vurmayasan, ona lənət deməyəsən. Bu adın, həmin o xanımın adının olduğu şəxsə ünəviyyə ki, göstərilməli olan hörmətdir. Lakin həmin bu işləri o xanımın özünü gördülər. O xanımın özünü vurdular, özünü təhqir elədilər. İmam daim bunu yad edirdi, daim. Əmir əl-Muminin Əli əleyhissalam məhcudu, müxtəlif imamlardan var. Bu cürünə yad eləmək müxtəlif imamlardan var. Əmir əl-Muminin məhcuddə oturur, Süleym ibn-i Qeyf sözü nəql edir. Deyir ki, oturmuşduq, məhciddə idik. Birdən xəbər çıxdı, Ömər ibn-i Xəttabın zamanı idi ki, həmin bu şəxs bir çox şəxslərin pulunu kəsmişdi. Lakin baxmayaraq bir çoxunun pulunu kəsmişdi, qunfuzun pulunu artırmışdı. Deyir, Əmir Əl-Muminin yanında idi, bir hələqə idi bir məhciddə. İbn Abbas soruşdu ki, ya Əli, fikrin nədir? Niyə bu qunfuzun pulunu bu qədər artırıb? Bir Əmir Əl-Muminin bir sağa baxdı, bir sola baxdı. Gözləri doldu. Dedi, həmin o pulu ona təşəkkür üçün artırıb. Çünki həmin o qunfuz gəlib bir qamçı vurmuşdu və o qamçı xanımın əlində bir dənə iz salmışdı. Və qeyd edir Əmir Əl-Muminin ki, və həmin o iz bilərdi, izi kimi idi və ölənə qədər də onun əlində qalmışdı. İmam Sadiq bəyan edəndə qunfuzun həmin o cinayətini bu qeydi yəndə getirir ki, ta ölənə qədər, yəni nə cür zərbə möhkəm deymişdi ki, 75 və ya 95 gün ərzində həmin o izi əldə gəlsin, bu formada qalsın, bilərzi şəkilində qalsın. Və ya gəlirsən İmam Rıza əleyhissalamın yanına Zəkəriya ibn Adəm, Zəkəriya ibn Adəm böyük bir ravilərdən idi. Qəbri Hindənə qədər də ziyarət olunur. Deyir, İmam Rıza əleyhissalamın yanında idim. Bir də gördüm, İmam Cavad əleyhissalam daxil oldu. İmam Cavad əleyhissalam hələ 4 yaş var. Məlum məsələdir ki, xanım Fatimə Zəhranın müsibətini ta uşaqlıqlarından bu imamlar onun dərdini çəkirlər. Onun başına getirilən müsibətləri fikirləşirlər. Deyir, İmam Cavad əleyhissalam gəldi. İmam Musa Aleyhisselam dövründə bir əlini deyir, gördü ki, bir yerə qoydu, başını bir göyə qaldırdı, neysə fikirləşirdi. İmam Musa Aleyhisselam yaxınlaşdı, dedi ki, canım sənə fəda olsun, nəyi fikirləşirsən, nəyi düşünürsən.
Dedi ki, anam Fatimənin başına getirilmiş, həmin müsibətləri düşünürəm. Amma arxası can dediyi söz budur ki, vallahi lə uhriqan, lə uhricən nəhuma. Anda olsun Allaha o ikisini qəbirdən çıxardacaqam. Və lə uhriqan nəhuma. Bu ikisini mən yandıracaqam. Və lə uhriqan nəhuma. Onları kül eləyəcəm. Və həmin o külünü mən çaylara atıracaqam. Elə ki, bu sözü dedi İmam Rıza Aleyhisselam. İmam Cavadı götürdü, alnından öptü. Və dedi, Allaha and olsun ki, sən bu işə haqqın var. Yəni, imamətə haqqın var. Mənası budur ki, həmin imamətin görəcəyi vəzifələrdən biri, imamətin haqqından biri xanım Fatimə-i Zəhranın intiqamını almaqdır. Amma həmin cür intiqam ki, nə cür imam buyurmuşdu ki, həmin odu ki, getirmişlər bu evi yandırsınlar əhli ilə bərabər, o od bizim yanımızda irs olaraq aparır və onu ilə yandıracaq İmam Zaman Ağa və İmam Cavad Əleyhisselam da rəziətə işarə edir həmin burada ki, onları yandıracaq o ikisini. Nəcür İmam Zaman Ağa, Cəlallahu Teala fədəcəhu şərif həmin bu işi yerinə yetirəcək. İbn Əbil Hədid özü əhl-i sünnədəndir, mütəzilə firqəsindən. Öz ustadından nəql edir. Deyir ki, yaxşı bu fədək məsələsi və s. olmuşdu, hər bir şey qoyduq bir qırağa. Axı bütün tarix kitabları hamısı qeyd edir ki, Bədir müharibəsi idi. Bədir müharibəsində ki, neçə nəfər ki, əsirlər düşmüşdü, həmin o əsirlərdən biri Zeynəb ki, Peyğəmbərin qızı və ya bəzi alimlərə görə Peyğəmbərin qızlığı idi. Yəni, Həzrəti Xədicənin bacısı uşağı idi. Sadəcə Peyğəmbərin xanım Xədicə onu böyütmüşdü deyə Peyğəmbərin qızı sayılırdı. Çünki xanım Fatimə Zəhradan başqa bəziləri deyir ki, qızı olmayıb. Hər bir halda ikisindən birini hər hansınıza götürək. Zeynəbin yoldaşı da əsir düşənlərin arasında idi. Çünki onun yoldaşı müşrik idi. Peyğəmbərə qarşı döyüşmüşdü. Məkkəlilərin yanında, Məkkəlilər ki, əsirləri düşmüşdü, hər biri bir fidyə, bir qızıldan, bir gümüşdən bir şey göndərirdilər Mədinəyə. Ta əsrimizin müqamında bu pulu verir, əsrimizi azad edir. Xanım Zeynəb ki, Peyğəmbərin qızı idi, anası xanım Xədicədən, ya anası ya da xalası indi hər bir halda. Ki, xanım Xədicədən qalan bir dənə boyunbağ vardı, həmin o boyunbağı göndərmişdi. Deyir, elə ki, Peyğəmbərin gözü ona sataşdı. Peyğəmbər kövrəldi və dedi ki, ey müsəlmanlar, bu xanım Xədicənin yadigarıdır. Əgər icazə verirsiniz, çünki bunu göndərir ki, baxdım, müsəlmanların mülkü sayılırdı, hamısının mülkü sayılırdı. Deyə, əgər icazə verirsinizsə, mən bunu əsri də azad edeyim, bunu da göndərim Zeynəb üçün. Müsəlmanlar da hamısı razı oldu. İbn Əbil Həd ustadı deyir ki, yaxşı, ən azından bu iki nəfər, bu məlunlar, bu ikisi də heç olmasa Laftullahın iddia elədiyi kimi də olsaydı. Bu fədək və s. bunların olmasaydı. Yəni, xanım Fatımə-i Zəhranın olmasaydı. Ən azından xəlifə idi deyə Peyğəmbərin yeganə yadigarı idi. Axı, Peyğəmbər müsəlmanların malını çıxarmış, demişlər, müsəlmanlar, icazə verin, bunu qaytarım qızıma. Halbuki müsəlmanların malı idi, icazə də vermiş və qaytarmışdı. Deyir, ən azından bu zürnə fədəki qaytarıb razı sala bilərdilər. Məlum məsələdir, bunlar razı salmaq istəmirdilər, bunların işi bunda deyildi. Həmin bu məntiqi imam Əmir Əl-Möminin ələ desə İmam Cəfər Sadiq, İmam Cəfər Sadiq Əl-İslam nəql eləyir Şeyx Mufidin Əl-İxtisasında. Deyir ki, Əmir Əl-Möminin bir gün xanım Fatimə Zəhra idi. Deyir ki, həmin bu məsciddəki, çünki artıq fədək xütbəsi olmuşdu, evə hüzur vəsə bunlar da olmuşdu. Bunlar da artıq qəbul eləmirdi. Dedi ki, Əbu Bəkirin ən azından buna demək olar ki, çünki o bir balaca, o birisindən nisbətən yumşaq adamdır. Ki, yaxşı, bu fədək ki, mən dəlillər getirmişəm, şahidlər getirmişəm, bunu qəbul eləmişsən. Heç olmasa bu olsun müsəlmanlara. Mən gəlmişəm Peyğəmbərin yeganə yadigarıyam, heç olmasa bu malı mənə verir. Hədiyə olaraq verir, başqa bir şey istəmir. Yəni, höccəti tamamlamaq üçün gəlir. Xanım Fatimə Zəhra gəldi məhcədə, Əbu Bəkirə həmin sözləri dedi, Əbu Bəkirin cavabı olmadı. Cavab olmayandan sonra getirdi bir dənə kağız, fədəyin xanım Fatimə Zəhraya verilməsi haqqında bir dənə kağız yazdı və xanım Fatimə Zəhraya verdi. Elə ki, xanım Fatimə Zəhra məsciddən çıxdı, qabağına Ömər ibn Xəttab çıxdı. Dedi, əlimdə nə var elə? Dedi ki, əlimdəki kağız fədəyin mənə qaytarılması haqqında olan bir kağızdır. Əbu Bək onu yazıb və mənə verib. İmam Sadiqin nəqlidir, Şeyx Mufidin Əl-İxtisasında. Dedi ki, həmin o kağızı ver mənə. Xanım Fatimə Zəhra elə ki, boyun qaçırdı. İmam Sadiq buyurur ki, bir ayağı ilə getirdi, bir təpik vurdu xanım Fatımə Zəhranın. Həmin o təpik xanım Fatımə Zəhranın bətninə dəyilmiş. Və
Və hətta bəzi hədislərdə bu Həzrəti Muhsinin siqtinə səbəb olan təbii budur. Bəzi yerlərdə bu gəlir. Və arxasınca deyir ki, bunu almaq üçün xanım Fatimə Zəhraya bir dənə şillə vurdu. İmam Sadiq əleyhissalam, həmin İmam Sadiq buyurur ki, Allaha and olsun, elə bir gözümlə görürəm ki, necə sırğa onun qulağından qırıldı və yerə çıxdı. Əl aləni xıllalar olmaz zalimi və seyələmin ləzinə zələmü əyyəmun qədəbin yəntəlimun. Mən sinəmdə Hüseyin bəsləmişəm. Xanım Zəhranın son nəfəsində dediyi sözlər. Mən sinəmdə Hüseyin bəsləmişəm. Mənə can nənə deyəndə mən də can demişəm. Əm oğlu can Əli denən görüm mən hər mələyə neyləmişəm. Əm oğlu can denən görüm mən hər mələyə neyləmişəm. Can Əli, məzlum Əli, Əmir Əl-Müminin nə çətin günləridir. Nə sıxıntılı günlərdə Allah zəhrasız qalıb Əli. Allah, Allah, Allah. Həzrəti Əmir Əl-Müminin bilirsiniz nə qədər eşidmişsiniz. Evdə balaları sakitləşdirirdi, amma özü çəkilirdi bir kənara, tənhalıqda ağlayırdı hönkürtü ilə. Allah, Allah, Allah. Xanım Zəhranın son nəfəsidir. Gördü Həzrəti Əmir Əl-Müminin ağlayır. Əmir Əl-Müminin gəldi, oturdu xanım Zəhranın başının üstünə. İndi xanım Zəhra baxır, Əmir Əl-Müminin ağlayır. Allah, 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 Allah. Bu sözlər də xanımın dilindəndir. Ya görür Əmir Əl-Müminin ağlayır. Çünki xanım Zəhranı ən çox narahat eləyən Əlinin məzlumiyyəti. Allah Allah. Gördü Əmir Əl-Müminin ağlayır bu sözləri dedi. Ağlama day. Ey məni ağladan ağlama day. Mənə gəlsin qadan ağlamaday, ağlamaday. Gör nə deyir xanım Zəhra, can getməli bir qonaq yox, bəs ağlama, ağlama. Hey oturub dizlərimi qucaqlama, ağlama. Əm oğlu can etmə mənim bağrımı qan, ağlama. Uşaqlarım baxır bizə, hey ucadan ağlama, ağlama day. Ey məni ağladan ağlama day. Mənə gəlsin qadan ağlama day, ağlama day. Bir bət dedim, hey demə Fatimə getmə, Əli qala bilmirəm. Getməyə razı deyiləm, Vəli qala bilmirəm. Dəst elədim, sakit olam,
evde kalam heyf ola. Çok istedim ben seni ellerden alam heyf ola. Ağlama day, sen de dinle, ağlama day. Ey beni ağladan, ağlama day. Mene gelsin kadan, ağlama day. Mene gelsin kadan, ağlama day. Andola Allah'a fürsət düşüb bu gecə. Nə qədər ağlasın savabı var. Biraz uzun çəksə bağışlayarsan məni inşallah. Şayət bu gecələrdən biri idi. Həzrəti Əmirəl-Müminin xanım Zəhranı dəfn eləyib qayıtdı evə. Allah Allah. Anasız ev necə boş olar? Allah Allah. Uşaqlar pərişan halda, hərəsi bir tərəfdə olur. Biri dizlərin qucaqlayır. Allah Allah. Həzrəti Əmirəl-Müminin deyir, bütün uşaqları deyir, sakitləşdirdim, yatırtdım. Həzrəti Əmirəl-Müminin deyir, Zəhranın çadırını örtdüm Hüseynin üstünə. Yat bala ağlama. Bütün balaları deyir, yatırtdım. Üstündən deyir, biraz keçdi, bir sağa baxdım, bir sola baxdım. Gördüm, Allah, zəhrasız ev çox boşdur. Elə qəlbim darıxdı. Deyir, elə istədim sakitcə gedən bəqiyyə. Deyir, elə yavaşca deyir, çıxmaq istəyirdim evdə. Ki gedən bəqiyyə tərəf, can əli, məzlum əli. Deyir, elə getmək istəyirdim. Bir də gördüm, arxadan səs gəldi. Ata! Gedirsən anamın yanına, məni də apar. Darıxmışam, darıxmışam. Döndüm, baxdım Hüseyin. Bala, axı mən səni yatırtmışdım. Deyir, atam canı yatmışdım. Anam Zəhra gəldi. Bala, gəl qəbrimə, mən də darıxmışam. Allah Allah. Əmirəl-Müminin deyir, tutdum Hüseynin əlindən. Ta deyir, bəqiyyə qədər əlimi buraxmırdı. Elə ki deyir, bəqiyinin qapısına çatdı deyir. Allah deyir, əlimdən elə çıxdı. İndi qaçır qəbrə tərəf. Can, Həzrəti Əmirəl-Müminin deyir, axı mən Zəhraya deyir, 40 dənə qəbir qazmışdım. Dedim, görün bu balaca uşaq neyniyəcək orada? Deyir, gördüm elə sərgərdən qalıb qəbirlərin arasında. Amma bir də gördüm, özün atıb bir tozlu qəbrə. Allah, Allah, özün atıb bir tozlu qəbrə. Bu sözləri deyir, cavan nənə. Ay qaməti kaman nənə. Möhsünü sikt olan nənə. Ayaq altda qalan nənə. Zəhra. Ana ya Fatime yannam gecələr. Ana ya Fatime yannam gecələr. Boş otağımda dolanam gecələr. Boş otağımda dolanam gecələr. Zeynəbəm çoxdu sözüm, qanlı yollarda gözüm. Zeynəbəm çoxdu sözüm, qaldı yollarda gözüm. Denə, Zeynəbəm çoxdu sözüm, qaldı yollarda, qaldı yollarda. Bir də qəşək, Zeynəbəm çoxdu sözüm. Kaldır yollarda. Hanım Zeynep'in de bilendi. Ana geldin
geldir özün Zeynep'i. Ana geldindir özün Zeynep'i. Eşidim zemzemeye yarabbi. Eşidim zemzemeye yarabbi. Salaram başıma çadır şebbi. Salaram başıma çadır şebbi. Niye? Sen duran yerde dayanmam geceler. Sen duran yerde dayanmam geceler. Zeynep'im çoktu sözüm, kaldı yollarda. Geçen ses ver Zeynep'im çoktu sözüm, kaldı yollarda gözüm. Bir de geçen Zeynep'im çoktu sözüm, kaldı yollarda gözüm. Kuzede Salih o gün durdu sen. Kuzede Salih o gün durdu seni. Köyerem suretin ağlattı beni. Köyerem suretin ağlattı beni. Demedin hiç kese derdin eleni. Demedin hiç kese derdin eleni. Eşki en duhe boyanmam geceler. Eşki en duhe boyanmam geceler. Zeynep'im çoktu sözüm, kaldı yollarda gözüm. Ses verir Zeynep'im çoktu sözüm. Kaldı yollarda gözüm. Babamın küsseleri çoktu ana. Payı sensiz kömeği yoktu ana. Kalbim ismar ele bil oktu ana. Kalbim ismar ele bil oktu ana. Ben de dilden yaralanmam geceler. Ben de dilden yaralanmam geceler. Zeynep'im çoktu sözüm, kaldı yollarda gözüm. Bir de Zeynep'im çoktu sözüm, kaldı yollarda gözüm. Fedeyin hatirası bir tarafa. Fedeyin hatirası bir tarafa. Kapının manzarası bir tarafa. Kapının manzarası bir tarafa. Mahsunun akbarası bir tarafa. Mahsunun akbarası bir tarafa. Nece gemden aralanmam geceler. Nece gemden aralanmam geceler. Zeynep'im çoktu sözüm, kaldı yollarda gözüm. Zeynep'im çoktu sözüm, kaldı yollarda gözüm. Bir de geçen Zeynep'im çoktu sözüm, kaldı yollarda gözüm. Zehra gitme dayan, Zehra gitme dayan. Sabrım oldu talan, Heydar'a para kaldı. Mende yoktu tavan, sensiz ölüm inan. Heydar'a para kaldı. Ayrılıktan sinesin dağlar eli. Ayrılıktan sinesin dağlar eli. Evde sensiz geceler ağlar eli. Evde sensiz geceler ağlar eli. Bir daha ayrılıktan. Ayrılıktan sinesin dağlar eli. Ayrılıktan sinesin dağlar eli.
sensiz. Geceler ağlar Ali. Sehra sabrım oldu talan. Ey darar gönlü Zehra gitme dayan. Sabrım oldu talan. Ey darar gönlü. Mende yoktu tavan. Sensiz ölüm inan. Ey darar gönlü. Ayrılıktan sinesin dağlar eli. Ayrılıktan sinesin dağlar eli. Evde sensiz geceler ağlar eli. Evde sensiz geceler ağlar eli. Ey vay bilmemişem, beş gün silmemişem. Bu göğermiş yüzüm hemen. Vay bilmemişem, aşkın silmemişem. Bu göğermiş yüzüm hemen. Derdün oldu elen, ta ki öptü hesen. Kana dönmüş gözünden. Gördüm ağrım. Öz özünden danışır gördüm ağır. Öz özünden danışır halvetinde. Ağır eden danışır halvetinde. Ağır eden danışır ayrılıktan. Sinesin dağlar eli ayrılıktan. Sinesin dağlar eli evde sensiz. Geceler ağlar eli evde sensiz. Geceler ağlar eli ayrılıktan. Sinesin dağlar eli ayrılıktan. Sinesin dağlar eli evde sensiz. Geceler ağlar eli evde sensiz. Geceler ağlar eli sensiz. Nefesim, alem dur gefesim. Ey darara gönlü. Sensiz hem nefesim, alem dur gefesim. Ey darara gönlü. Sabrı eyleyirem, ömrü eyleyirem. Ey darara gönlü. Kalbimi ben kere içinde bölem, kalbimi ben kere içinde bölem. Nur dua et, sen ile ben de ölem. Nur dua et, sen ile ben de ölem. Ayrılıktan sinesin dağlar eli ayrılıktan. Sinesin dağlar eli evde sensiz. Geceler ağlar eli evde sensiz. Geceler ağlar eli ayrılıktan. Sinesin dağlar eli ayrılıktan. Sinesin dağlar eli evde sensiz. Geceler ağlar eli evde sensiz. Geceler ağlar eli. Can yaralı, can yaralı, adıva kurban yaralı. Can yaralı, can yaralı, adıva kurban yaralı. Şen ses be. Can yaralı, can yaralı, adıva kurban yaralı. Bir de geçen. Can yaralı, can yaralı, Allah kurban yaraldı. Yerdi gemler sarı. Şamide can üstte Zeynep. Ellerin tutmuş ürekten. Ağlıyır aheste Zeynep. Hey bakır kör bu belaya. Kardeşin seslir her aya. Can yaralı, can yaralı. Adı var kurban yaralı. Başında kar Zeynep. Beşte yar Zeynep.
Şehrinde ya Hüseyin vay gidir mezar Zeynep gidir mezar Zeynep can yaraldı can yaraldı adı var kurban yaraldı can yaraldı can yaraldı adı var kurban yaraldı bir de can yaraldı can yaraldı adı var kurban yaraldı kendi Hüseyin halim ya derdi gem kısa kalandı gel anam Zehra kimi gör kısseden kattim kemandı Kabe'ye işke hacıydın yetti kardeşa bacıydın dışında kalan Zeynep yürekte ya Zeynep dilinde ya Hüseyin vay gidir mezar Zeynep can yaradı can yaradı adı var kurban yaraldı can yaraldı can yaraldı adı var kurban yaraldı bir de geçer can yaraldı can yaraldı adı var kurban yaraldı ey susun sakkaz ey susun sakka ebel fes aleme mula ebel fes can verir gürbette Zeynep gel her aya ya ebel fes kalbimi hicrinde oyma bacı ve göz yolda koyma can yaralı can yaralı adı var kurban yaralı can yaralı can yaralı adı var kurban yaralı can yaralı can yaralı adı var kurban yaralı bir daha can yaralı can yaralı adı var kurban yaralı zikri alem verdi zikri Hacer o Meryem Heste cisme can verir her dem Tesbihat-ı Hazreti Zehra Elhamdülillah Zehra'dı anam Elhamdülillah olmuşam kulam Elhamdülillah ki bu kapını evvelden gösterip bana atam Sallallahu aleyhi Fatime Sallallahu aleyhi Fatime Sallallahu aleyhi Fatime Sallallahu aleyhi Fatime Bir dakika kendinden Sallallahu aleyhi Fatime Sallallahu aleyhi Fatime Sallallahu aleyhi Fatime Sallallahu aleyhi Fatime Yaşasın Allah Verdi zikr Hacer o Meryem Hasta cisme can verir her dam Tesbihat-ı Hazreti Zehra Elhamdülillah Zehra'dı anam Elhamdülillah olmuşam kulam Elhamdülillah ki bu kapını evvelden gösterip bana atam Sallallahu aleyhi Fatime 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 Zikre Taha Kure Sina'da dir Musa Kesler göyde Hazreti İsa Tesbihat-ı Hazreti Zehra Allahu Ekber bu celalete Allahu Ekber bu şerafete
Allahu Ekber zəhrədə olan İnsarə iclalə kəramətə Sallallahu əleyyə Fatimə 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 Bismillahirrahmanirrahim. Allahumma kun li waliyyika hujjati ibn al-Hasan. Salawatuka
Allah'a emanet olun.